Salam Kostar izləyiciləri, bir gün müzakirə edəcəyimiz mövzu proqramlaşdırma dünyası olacaq. Ümumiyyətlə, hansı istiqamətləri var bu proqramlaşdırma sahəsində, bir-birindən necə fərqlənir, seçimi necə etməliyik, nədən başlamalıyıq və s. Adətən tələbələr mənə tez-tez suallar verirlər. Açar sözləri həddindən artıq çoxdur bu istiqamətdə, bir-birinə nə tər bağlıdır və bir istiqamətdə onu bir istiqamətə keçmək nə dərəcədə realdır və yaxud çətindirmi? Bunların hamısını müzakirə edəcəyik. Gəlin başlayaq. Ümumi 4 dənə punktda toxunacaq. Proqramlaşdırma dünyası, tələb olunan sahələr bu istiqamətdə, trendlər, süni intellekt və proqramlaşdırma, süni intellektin proqramlaşdırmaya təsiri, hal-hazırda bu istiqaməti necə dəyişir, təsirləri nədir və yaxın gələcəyi nədir? Karyera və imkanlar, texniki müsahibələr, yerli və qlobal bazar, imkanlar, nomad viza və bacarıqlarımızı necə sata bilərik? Proqramlaşdırma sahələri. Ümumidə proqramlaşdırma sahələri əsas 5 punkta bölünür. Bir də qeyd edim ki, bəzi sözləri tərcümə eləməmişəm açar sözləri, çünki orijinal mənasını itirməsin deyənə və ola bilər ki, bəzi tekstlər burada aydın görsənmir. Biz linkə qoyacaq, hansı ki, bu PDF-i yükləyib baxa bilərsiniz özünüz. Deməli, proqramlaşdırma əsas 5 istiqamətə bölünür. Birinci, proqram təminatı. İkinci, infrastruktur və yerləşdirmə, deployment deyirlər buna. Üçüncü, avtomatlaşdırılma və test. Dördüncü, data və analitika. Beşinci isə istifadəçi təcrübəsi və vizuallaşdırma. Bir-bir bu punktların üstündən keçəcəyi, amma ümumi baxsaq. Gələnlə başlayaq birbaşa. Proqram təminatı. Proqram təminatına nələr daxildir? Birinci olaraq web. Web o texnologiyadır ki, burada, belə deyim, web çox genişdir ümumidə və web elə bir şeydir ki, hamısının özündə birləşdirir bütün texnologiyaları. Server tərəfini birləşdirir, databaza tərəfini birləşdirir, backend texnologiyaları birləşdirir və frontend eyni anda. Adətən, biz deyirik ki, frontend, backend bu webə daha çox aiddir. Web, backend, web, frontend. İkinci, mobil proqramlar. Mobil proqramlarda da istiqamət çoxdur. Android, Java, Kotlin ola bilər. Fərqli dillər çoxdur. iOS üçün Swift, Objective-C kimi native application-lar yazmaq üçün belə bir texnologiyalar var. React Native-də istifadə olunur, PVLR-də burada istifadə olunur, Progressive Web Apps və s. Üçüncü, deyərdim, masaüstü tətbiqlər. Buna desktop application-lar deyirlər. Çox vaxtı Java, C# və ya C++, Qt, C++ kimi texnologiyalarda yazılır. Məsələn, nümunə kimi göstərdim. Burada gördüyünüz hər bir şey bunlar masaüstü tətbiqlərdir. Dördüncü isə deyərdim oyunlar. Oyunlar isə game development. Özündə əsas iki istiqamətə bölünür. Var game development, var game engine development. Game development adətən nədir? Çox da riyaziyyata getmədən hazır riyazi-fiziki mühərrikləri istifadə eləməklə biz oyunlar yazırıq. Mobil tətbiqlər üçün ola bilər, masaüstü ola bilər, web üçün də ola bilər və s. Amma soruşsanız ki, oyun mühərrikləri bəs nədir? Oyun mühərrikləri odur ki, adətən, məsələn, gravitasiyanın simulyasiyası, real fiziki obyektlərin fəzada hərəkəti və simulyasiyası bu oyun mühərrikləyəndə qabaqcadan yazılır və oyun mühərrikləri yazan developerlər daha çox dərin biliyə sahib olurlar. Adətən C++-də yazılır oyun mühərrikləri və hazır frameworklara baxsaq, Unity, Unreal Engine məsələn 5-ci versiyası çıxıb. Bunların tərkibində artıq o mühərriklər yazılıb, riyazi fiziki tənliklər, animasiyalar, simulyasiyalar və s. Və o game developerin isə işi hazır o mühərrikləri istifadə eləməklə müxtəlif növ oyunlar yığmaqdır. 2D, 2.5D, 3D oyunlar. Keçirik növbəti istiqamətə, data və analitika.
Data və analitika özündə nə birləşdirir? Data science və analitika, bioinformatika, maşın öyrənmə və süni intellekt, kvant hesablama, süni intellekt ümumi olaraq, ədədi və maliyyə hesablamaları. İndi soruşa bilərsiniz ki, bunlara niyə data və analitika deyirlər? Çünki bu sahələr, bu texnologiyalar, istiqamətlər özü özəndə ümumidə analitikadır və datalar üzrə olan analitikalardır. Ona görə də bunlar data və analitika kateqoriyasına ayrılıblar. Məsələn, data science və analitika adətən Python, R və C++ kimi dillərdə tətbiq olunur. Data science ümumidə nədir? Bizdə hal-hazırda bir datalar var. İndi bir ümumi bir fərqini deyəcəm data science ilə data analitikanın. Tutaq ki, bizdə bir bank sistemi var və o bankda çoxlu datalarımız var. Biz o dataların üzərindən müəyyən analizlər aparırıq, trendləri bilirik və s. Data science isə həmin dataları istifadə etməklə, süni intellekt texnologiyalarını istifadə etməklə neyron şəbəkələr biz gələcək proqnozlar verə bilirik. Məsələn, tutaq ki, hər hansı bir bizdə olansa binaza girib baxa bilərsiniz, axırıncı 4 ildə ora qoyulan evlər, qiymətlər axırıncı 4 ildə necə dəyişib və o datalara əsasən siz hələ modellər, riyazi modellər və süni intellektdən, maşın öyrənmədən hələ modellər yaza bilərsiniz ki, növbəti illərdə düzgün proqnoz verə bilsin. Tutaq ki, bir 80% ehtimalla, 90% ehtimalla o baxır nə dərəcədə yaxşı yazacaqsınız, baxır nə dərəcədə sizin datanız kifayət qədər yaxşı formadadır və dəyidir. İkinci, maşın öyrənmə və AI. Machine Learning and AI. Burada əsas tətbiq olunan kitabxanalar TensorFlow, PyTorch, SkyKit kimi tullar istifadə olunur. Adətən daha çox Python. Amerikada maraqlanmışdım bu istiqamətlərlə. Amerikada bir çox maraqlı tendensiya var. Junior mid-level-lardan Python-la tətbiq eləmək bəsdir biliklərdə, ancaq senior səviyyədə data science olsun, machine learning və s. onlardan C++ tələb olunur. Demirəm, başqa ölkələrdə bu tələb olunmur, sadəcə Amerikada araşdıranda indidən gördüm ki, orada bir tendensiya var ki, seniorlardan C++ tələb eləsinlər. Böyük ehtimaldakı səbəb odur ki, daha sürətlidir, C++ dəfələrcə sürətlidir Python-dan. Üçüncü, süni intellekt. Soruşa bilərsiniz ki, machine learning-lə süni intellektin fərqi nədir? Süni intellekt ümumi sahədir. Yəni, süni intellekt özü özlüyündə bir istiqamət deyir. Bunun da alt çoxluqları var proqramlaşdırmadakı kimi. Məsələn, süni intellekt ümumidə özündə nə birləşdirir? Natural dil emalı, kompüter görməsi, computer vision, neuron şəbəkələr kimi qabaqcıl süni intellekt üsulları ilə işləməyi əsas. Bu, daha geniş istiqamətdir. Dördüncü, bioinformatika, hansı ki, xaricdə təcrübəm olub bu istiqamət üzrə. Burada tədqiqat və tibbi məqsədlər üçün DNT ardıcılığı kimi bioloji məlumatların təhlili üçün proqramlaşdırma tətbiq olunur. Adətən daha çox statistik riyazi modellər, machine learning tətbiq olunur. Əsas orada nəyi işləyirdik biz? Əsas iki dənə analiz növü var DNT araşdırmalarında. Bir artıq məlum olan DNT ardıcılıqları ki, DNT kodları ki, o mutasiyalar sizdə varsa, filan xəstəliyə neçəsə faiz meyilliyinizi bildirir. Hansı ki, onu əksər halarda həyat boyu qazanmamışsınız, sadəcə nəsillicə gələn DNT kodlardır. Bir də var ki, olan DNT datanı analiz eləyib, ümumi bir qanlı ardıcılıqlar tapmaq, hansı ki, bu artıq araşdırma işidir, hansı ki, genetiklər özləri o qədər datanan bir bacarmırlar və onun üzərində biz süni intellekt modelləri yazırıq ki, hazır o ardıcılıqları tapıb bizə bir ipucu versin ki, bunu araşdırmağa dəyər və yaxud yox. Dördüncü, kvant hesablama. Kvant hesablama adətən eşitmişsə kvantum kompüterlərlə olur. Kvantum kompüterlər bu da detalları araşdıracaq. Qabaq ki, səhifələrdə
daha çox paralel və yüksək həcmli hesablamalar üçün nəzərdə tutulan bir modeldir. 6-cı, ədədi və maliyyə hesablamaları. Bu sahə mürəkkəb riyazi və maliyyə problemlərini həll etmək üçün proqramlaşdırma əhatə edir. Rəqəmsal hesablamalar, analizlər, simulyasiyalar, optimallaşdırmalar və təniklər üçün alqoritmlər hazırlanır. Necə hava proqnozu bu yüksək hesablama qabiliyyətinə malik olan superkompüterlarda simulyasiya olunur və o simulyasiya əsasən hidrometeoroloji departamentlər dünya üzrə bir proqnoz verir ki, bu yaxınlarda hava belə olacaq. Eyni prosedurlar da bizdə iqtisadiyyatda gedir. Çünki iqtisadiyyatda da həddindən artıq çox böyük data var, həddindən artıq çox böyük modellər var. Bəzi modellər riyazi formulalarla hesablanıb bilir, amma bəzi proqnozlar isə yüksək həcmdə dataların emalını tələb edir. Hansı ki, orada proqramlaşdırma və süni intellekt qaçılmazdır. Keçirin növbəti istiqamətə. İnfrastruktur və yerləşdirmə deployment. Birinci, bulud hesablama. Bu, yəqin ki, çox eşitmişsiniz. Bulud hesablama nədir? Bu, adətən Amazon Web Service, Microsoft Azure, Google Cloud kimi bulud platformalarından istifadə olunur. İki tendensiya görə bilərsiniz. Məsələn, tutaq ki, banklar daha çox öz lokal serverlərini istifadə edirlər. Serverlər onsuz da bildiyimiz kompüterdir. Siz internetdə nəyə daxil olursa, nə alırsa informasiya kimi onsuz da onlar mahiyyətcə eyni olan, eyni tipli kompüterlərdə hesablanır serverlərdə. Və banklar data qorunması üçün və şəxsi data malik olduğu üçün onlar öz serverlərindən daha çox istifadə edirlər. Bir də var ki, bulud hesablama. Məsələn, Amazon Web Service. Amazon Web Service-də bizdə real fiziki serverlərlə təmasda olmuruq. Amazon Web Service ümumi bizə interfeys verir ki, adi browserdən girib, biz orada virtual olaraq serverlərimizi yaradıb, konfigurasiya edib, onları istifadə edə bilərik. Ümid edirəm, kifayət qədər yaxşı izah elədim. Əlavə suallar olarsa, kommentlərdə mütləq soruşun. Suallara və həmçində kritikaya açığa. Növbəti, DevOps. Developer Operations. DevOps nədir? Bəzən soruşurlar ki, DevOps-da proqramlaşdırma lazımdır, yoxsa yox. DevOps-da proqramlaşdırma lazımdır. Çünki professional peşəkar DevOps-er proqramlaşdırmanı da bilməlidir. DevOps nə deməkdir? Tutaq ki, bir IT departamentimiz var və orada 10-15 nəfər developer işləyir bir dənə proyektin üzərində. Və o developerlərin işi rahat olsun deyənə, bir-birlərin kodların əzməsinlər deyənə, proyekt üzrə sinxron işləsinlər deyənə adətən developer operations deyilən bir texnologiyalar gəlir ki, ortaya bu işi cəmləşdirib özündə rahatlaşdırsın. Adətən Docker və Kubernetes kimi alətlər istifadə olunur kodun yerləşdirilməsi üçün, inteqrasiyası üçün və davamlı və avtomatik monitoring üçün. Baxmaq görə proyektin bu dəqiqə hal-hazırda durumu nədir, harda səhvlər çıxır, harda məsələn tutaq ki, kod toquşmaları baş verib, bunları necə tez və asan yolla həll edə bilərik. Buna ümumiyyətlə developer operations deyirlər. Üçüncü, təhlükəsizlik. Təhlükəsizlik, yəni cyber security deyə bilərik buna. Kodun yazılması, zəifliklərin aşkar olunması, məsələn, belə demək olar. Xüsusi alətlər var bunun üçün də, hansı ki, mən cyber security deyiləm. Amma bunun üçün də kifayət qədər alətlər var ki, bu prosesləri rahatca avtomatlaşdıra bilərik. Məsələn, tutaq ki, ümumi tanılan hücum növləri var və ümumi metodikalar var ki, bu hücumların qarşısını nə tər test edə bilərik, özümüz simulyasiya edib, öz proqram təminatımızda o deşikləri tapa bilərik və onun qabağını necə ala bilərik. Bu prosesi biz avtomatlaşdıra bilərik, amma təhlükəsizlik bu heç vaxt bitməyən, özü-özündə heç vaxt bitməyən bir yarışmadır. Həmişə yeni növ hücumlar çıxanda bizim hazır metodologiyamız ona kömək eləmir.
effektiv aşkar eləməyə daima monitoring də bu sahədə lazımdır. Dördüncü, verilənlər bazasının idarə edilməsi, ümumiyyətlə söhbət databazadan gedir. Əlbəttə ki, hər bir software proqram təminatı datalarla işləyir. İstər-istəməz bizə lazım olacaq ki, o dataları necə serverlərdə saxlayaq, hansı ardıcılıqda, nə tər o sorğuları effektiv yazaq, sorğuları tez bir zamanda emal edək və s. AutoNSQL, NoSQL texnologiyalar istifadə olunur. Database management sistemlər var, hazır alətlər var bunun üçün də. Databazanın backup-ı, backup isə nədir? Məsələn, ta ki, hər hansı bir səbəbə görə bizim serverlərimizdə kritik problemlər olanda bizim datalarımız itməsin deyənə, onları geri qaytaraq deyənə backup-lar da istifadə olunur. Beşinci, şəbəkə proqramlaşdırması. İstər-istəməz bu şəbəkə protokollarla birbaşa əlaqəlidir. TCP, IP kimi protokollar və soketlər kimi alətlər daxil olmaqla kompüter şəbəkələrin üzərində ünsiyyət quran proqram təminatlarının hazırlanması. Bunu biraz da dərindən araşdıracaq qabaqda. 6-cı IoT, əşyaların interneti. Internet of Things, belə də deyirlər buna. Əşyaların interneti məlumat mübadiləsi üçün cihazları birləşdirir. Məsələn, bizim smartfonumuz olsun, smartwatch olsun, digər smart qurğular olsun, bunları bir ümumi mərkəzləşdirilmiş monitoring üçün bir texnologiyanın özündə birləşdirən infrastrukturaya IoT deyirlər. Adətən C, C++, Python, JavaScript kimi dillər istifadə olunur IoT-nin reallaşdırılması üçün. Ən populyar istifadəsi də məsələn ağıllı evlər, smart homes. Smart homes-də məsələn tutaq ki, kondisionerimiz var, xolodilnikimiz var, soyuducumuz daha doğrusu və s. qurğular var, paltar yuyan maşın ola bilər, hansı ki, hamısı eyni tətbiqdə birləşib, bulut texnologiyasına bir mərkəzləşdirilmiş şəkildə smart homes-də bir proqramla idarə oluna bilir. Keçirik növbəti bölməyə, avtomatlaşdırılma və testing. Buna embedded systems deyirlər, quraşdırılmış sistemlər. Bu daha çox elektron cihazlarda, mikrokontrollerlər və IoT, yəni əşyaların interneti cihazları kimi xüsusi funksiyaları olan cihazlar üçün proqramlaşdırmadır. Məsələn, bu daha dar sahədir, kifayət qədər genişdir, amma spesifik sahədir bu. Adətən C, Assembler və C++ dilləri istifadə olunur bu texnologiyalarda. Yəni, sırf birbaşa, belə deyim, ana plataları və yaxud da ki, hər hansı bir IoT cihazın, smartwatch-un operasyon sistemini və yaxud da qurğusuna mini, belə deyim, skriptlər yazıb müəyyən bir etapla funksionallıqla əlavə etmək və yaxud da ki, dəyişmək. Buna adətən embedded systems deyirlər. Üçüncü, avtomatlaşdırılmış testing. Proqram təminatının test frameworkları və avtomatlaşdırılmış testlərin hazırlanması və həyata keçirilməsi. Belə bir ümumi nümunə deyərdim. Avtomatlaşdırılmış testing. Birincisi, testing nədir? Proqram təminatları üçün və avtomatlaşdırılmış testing nədir? Bunu sadə izahını vermək istəyərəm. Bizdə tutaq ki, hal-hazırda iri bir layihə var. Tutaq ki, gömrük sistemi. Gömrük sistemində həddindən artıq çox atributlar var. Bəyannamənin verilməsi, bəyannamənin hazırlanması, produktun əlavə olunması və s. Çoxlu elementlər var, funksionallıqlar. Və bunlar develop olduqca, hazır olduqca biz bunları əvvəllər bir-bir test edirdik. Baxır da görə biz yazdığımız funksionallıq düzgün işləyir yoxsa yox, fayl yüklənir yoxsa yox, faylı yükləmək olurmu yoxsa yox, yeni istifadəçi yaratmaq olurmu, telefonla, OTP kodla təsdiq aparmaq olurmu və s. Yəni, funksionallıqlar və elementlər həddindən artıq çoxdur. Bir var insan, həmişə bunları özü yoxlasın bir-bir,
Quality Assurance deyilər buna, QA. Bir də var ki, mən bunları hamısını bir-bir yoxlamaqdansa, tutaq ki, okey, deyə bilərsiniz ki, bunları yoxlayıb qutardım, işlədi, amma software-lər, proqram təminatları hələdir ki, həmişə nəsə dəyişiklik olur, əlavə olunur, daha da əlavə komponentlər, modullar gəlir və bu daimi gedən bir prosesdir. Biz istəyərdik ki, testingi də burada avtomatlaşdıraq. Biz nə edirik? Biz bu test proseslərin birinci test, ikinci test, üçüncü, dördüncü, beşinci, altıncı tutaq ki, biz bunları nə edirik? Bir ümumi üzərindən təzədən bir proqram yazırıq ki, birinci test, ikinci test, üçüncü test, dördüncü test, beşinci test, altıncı test, fərqi yoxdur, nə qədər test var. Bu da proqram təminatımız avtomatik yoxlasın. Yəni, biz əllə gördüyümüz işi proqram koduna çevirir ki, proqram kodu hər dəfə o testləri özü yoxlayır. Nəyəsə dəyişəndə, əlavə edəndə. Ay, buna adən unit testing deyirlər. Quality assurance ümumiyyətlə, ümumi produktun, keyfiyyətin, dözümlülüyün yoxlayır. Amma quality assurance-ın bir mühəndislik tərəfi də unit testingdir. Hansı ki, biz orada proqram balaca proqram kodları yazırıq ki, onlar özləri bunu avtomatik test eləsinlər. Hər dəfə biz nəyisə dəyişəndə bu test proqramları da run olunur. Hansı ki, bütün nüvə, belə deyim, hissəsini avtomatik yoxlayır və hardasa testing faillərdirsə, bizdə yenilənmə getmir, bildiriş verilir, monitorikdan baxılır, software engineer-lər təzədən onun üzərində işləyir. Davam edək. Robototexnika, istehsal, səhiyyə və logistika kimi sənayələrdə xüsusi vəzifələri yerinə yetirmək üçün robotların və avtomatlaşdırılma sistemlərinin proqramlaşdırılması. Nümunə kimi deyə bilərdim, məsələn, tutaq ki, Tesla-nın zavodu olsun, orada daha çox iş robotlarla görülür və əlbəttə ki, o robotların avtomatlaşdırılması üçün, texniki dəstək üçün yüksək proqram təminatları lazımdır. İstifadəçi təcrübəsi və vizuallaşdırma. Bu, axır illərdə moda düşən texnologiyadır. AR və VR, Augmented Reality və Virtual Reality. Augmented Reality odur ki, gücləndirilmiş reallıq, Virtual Reality o da virtual reallıq. Son, səhvləmirəmsə, bir il bundan qabaq Apple Vision Pro-sunu bıraxdı. Bununla daha çox insana məşhur oldu bu texnologiyalar. Bu texnologiyalarda həmçinin də proqram təminatları interaktiv təcrübə yaratmaq üçün mütləq lazımdır. Hansı ki, Apple artıq Xcode deyilən alət üçün, hansı ki, iOS, Swift, iOS üçün proqram təminatları yazılırdı. O üçün yeni bir ölçü qatdı ki, biz virtual olaraq görsədik ki, tutaq ki, biz Vision Pro-dayıq, hal-hazırda gözümüzün qabağında olan Apple-lər necə görsənir, onu nə tər develop eləyə bilərik, nə tər test edə bilərik. Bu da artıq proqramlaşdırmada yeni bir development-də yeni bir istiqamətdir. İkinci, kompüter qrafikası. Kompüter qrafikası özü-özlüyündə həddindən artıq geniş bir sahədir. Burada adətən yəni 2D, 3D qrafik animasiyalar, renderlər, virtual reallıq özü və proqramçılar adətən məsələn OpenGL, DirectX, WebGL kimi alətlərdən və interaktiv proqramlar üçün dizayn proqramından istifadə edirlər. Bu daha çox belə deyim, tətbiqi riyaziyyat tələb edən bir istiqamətdir proqramlaşdırmadan əlavə. Burada tətbiqi riyaziyyatda həddindən artıq çox istifadə olunur. Computational geometry olsun, xətti cəbr olsun, differensiallar kalkulus olsun və s. Proqramlaşdırmada olan trendlər. Ümumi də 4 kateqoriya ayrılmışam. Proqramların sadələşdirilməsi və uyğunlaşdırılması, tətbiq və platformanın inkişafı, qabaqcıl texnologiyalar, gələcək nəsil proqramlar. Proqramların sadələşdirilməsi və uyğunlaşdırılmasına hansılar aiddir? Low-code və no-code development. Low-code nədir? Ya kod, çox az kod yazmaqla çox böyük iş görə bilirik və yaxud da ki, kod yazmamaqla ümumiyyətlə bir proqram təminatı yığa bilirik. Məsələn, tutaq ki, WordPress. WordPress
Həm kod da yazmaq olur, amma daha çox adi istifadə edicilər üçün no kod bir alət kimi istifadə olunur. Məsələn, hazır blok yazmaq istəyirsiniz, məsələn, tutaq ki, hazır səhifənin ilk, web saytın ilk görünüşünü istifadə eləmək istəyirsiniz, landing page deyirlər ona və yaxud da ki, bizim haqda məlumat. Müxtəlif standart səhifələr var, hansı ki, bu dəfələrcə yığılıb. Həmişə sıfırdan bunun üçün kod yazmağa ehtiyac yoxdur. Hansı ki, çeynənilmiş məsələlər var, onlar artıq low-code və no-code alətlərinlə rahatca inteqrasiya oluna bilir. Bəzən bunu səhv salırlar ki, bəs bu proqramçıların işini azaldırmı? Xeyr, əksinə bu proqramçıların işini dəfələrcə yaxşılaşdırır. Çünki proqramlaşdırma yaradıcı sahədir və hər dəfə siz hər bir proyektə başlayanda sıfırdan eyni prosedurları qurmaq həqiqətən yorucu və bezdiricidir. Əgər bir problem dəfələrcə həll olunubsa, onu niyə təzdən bir sıfırdan eləməliyik? Onun üçün də və hətta adi istifadəçilər üçün, hansı ki, sadə web səhifə yığmaq istəyir, hansı ki, sadəcə blog istəyir, xəbərlər paylaşmaq istəyir, reklam saytı istəyir. Bu üçün artıq low-code və no-code tools-lar var. Növbəti, dillərin spesifik tendensiyaları. Məsələn, vaxt keçdikcə dillər bir-birinin arasında həmişə yarışmada olur, hansı dil daha çox istifadə olunur. Adətən gündəmdə olan dillər Python, JavaScript, Java, C#, C++, burada hamısını qeyd eləməmişəm, PHP, Go, Kotlin, Swift və s. Əslində, burada nəyə səhv salır yeni başlayanlar ki, məsələn, Python-a daha çox tələbat var, tutaq ki, JavaScript-də məncə daha çox tələbat var, reallıqda isə hamısına tələbat var. Hamısına nə qədər istəsəniz tələbat var. Ola bilsin ki, məsələn, tutaq ki, Java daha az proyektdə istifadə olunur, amma istifadə olunanda daha uzun müddətdə istifadə olunur. Nəinki Python və yaxud da ki, JavaScript. Python, məsələn, daha çox yerdə istifadə olunur, həm webdə, həm backend, həm oyunların yazılmasında, həm web backend olsun, həm süni intellektdə script-based kodlar yazmaq olsun, həmçində JavaScript-də. Yəni, bir dil mütləq deyil ki, bir istiqamətdə istifadə olunsun, reallıqda isə dillərin böyük əksəriyyəti multifunksionaldır, daha çox yerdə tətbiq oluna bilir. API-lar və mikroservislər. Ola bilsin ki, bu aşağı sözlərin çox işitmisiniz. Çalışacağım, sadə dildə bunlara başa salım. API nədir? Application Programming Interface. Birinci dəfə bu açılışını öyrənəndə məncə bu uğursuz addır. Belə bir sadə anlayış üçün çox uğursuz addır. Çünki bu mənə demək olar ki, ipucu vermir bunun tərifi ki, bu API. API-lar əslində kifayət qədər sadə anlayışdır. Bunu texnoloji tətbiqini demirəm. Sadəcə nəyə görə lazımdır, bunu izah edərdim. Tutaq ki, bizdə 2 dənə software var. Tutaq ki, olsun blog saytımız var. Bu ayrıca özü bir software-dir. Və tutaq ki, mobil tətbiqimiz var bizim layihə üçün. Mobile blog. Bu web səhifəmizdə çoxlu informasiyalar var, xəbərlər var və s. Və bunlar onsuz da bizim serverdə, databazada yerləşir. Daxil olaraq backend-də bunlar bir-birinə connected-dir. Bu frontend hissəsidir. Bu da tutaq ki, backend-dir. Burada backend kodlarımız işləyir. Hansı ki, 2 dənə ayrı server ola bilər backend kodlarımızın işləməsi üçün və databazına əlaqə saxlamaq üçün. Və tutaq ki, mobil tətbiqi yaradırıq. Mobil tətbiqdə o deməkdir ki, bunlar da arxada hamısı mütləq olmalıdır. Biz neyə bilərik? Biz API deyilən bir şey yarada bilərik, Application Programming Interface, hansı ki 2 dənə fərqli software, 2 dənə fərqli proqram təminatı, hansı mobil proqram özü ayrıca mobil proqram təminatıdır və web səhifəmiz də ayrıca proqram təminatıdır. Sadəcə bunların arasında kommunikasiya qurmaq üçün olan bir praktikadır API texnologiya. Məsələn, tutaq ki, mən mobildə açanda istəyirəm ki, bu web səhifədə olan axırıncı xəbərlər ilkin olaraq gəlib bura yüklənsin. Onda mobil tətbiqimiz açılanda API texnologiyasına biz sorğu göndəririk.
öz serverimizə servimiz emal edir ki, sorğumuz düzgündür mi? Yəni hər bir insan məsələn bu API-yə sorğu eləməyə də düzgün deyil. Ona görə biz filtr edirik. Əgər sorğu validdirsə, biz lazımi informasiyaları lazımi şəkildə göndəririk mobil tətbiqimizə. O da bizə vizual olaraq biz adi istifadəçiyə normal qaydada göstərir. Yəni qısaca API-lar 2 dənə ayrı proqram təminatının bir-birinin arasında müəyyən dataları bölüşmək üçün olan bir texnologiyadır. Bu qədər sadə. Davam edirik. Mikroservislərə aid bir nümunə göstərdim. Tutaq ki, bizdə mətbəxdə aşbaz var. Təkcə bir dənə aşbazdır. Və bütün belə deyim, restoranda restorana aid yeməkləri özü hazırlayır və tək işləyir. Bu aşbaz ola bilsin ki, çox biliklidir, bacarıqlıdır. Amma belə bir sistemin olması kifayət qədər mənfiliklər özündə birləşdirir. Buna belə deyim, proqram təminatında monolit arxitektura deyirlər, yəni tək növlü monolit. Burada problemlər nədir? Əslində, monolit arxitekturada problemlər həddindən artıq çoxdur. Çünki bizim bir aşbazımız var deyənə, bu aşbaz xəstələnsə bizim işimiz yerdə qalır. Və yaxud da ki, hər şeydə biz bir dənə aşbazdan asılıyıq və bu aşbaz həddindən artıq çox şey eyni anda görməlidir. Reallıqda bu işlər ayrı-ayrı məsələn tutaq ki, salatlarımız olsun, məsələn, desertlərimiz olsun, müxtəlif növ kulinariyamız olsun. Bunları ayrıca hazırlamaq çətin deyil. Amma bunları bir insanın üzərinə tapışırmaq kifayət qədər çətin bir şeydir. Ona görə də biz nə edirik? Bunu aşbaz özü servis göstərir. Amma bu aşbaz hamısını servis göstərir. Biz isə daha çox aşbaz götürə bilərik. Ola bilsin ki, bu baş aşbaz qədər yaxşı olmasın. Tutaq ki, 4 dənə əlavə aşbaz götürürük. Hərəsi bir şey hazırlayır. Bir aşbaz desertləri hazırlayır. O biri aşbaz tutaq ki, məsələn, birinci, ikinci növ yeməkləri hazırlayır. Məsələn, bu aşbaz tutaq ki, steyki hazırlayır. Bu aşbaz isə tutaq ki, məsələn, nə deyə bilərdim? Tutaq ki, içkilər hazırlayır. Və bu sistemin üstünlüyü nədir? Bunlar bir-birindən asılı deyil, bu aşbazlar. Və üstəlik, bu aşbaz tutaq ki, xəstələnsə, bunu tez başqasına əvəz edə bilərik. Və yaxud da ki, həm də iş daha sürətli olur. Bir nəfərin üstünə, hər bir aşbaz bilir ki, bunun konkret işi budur. Və o işini daha fokuslu olacaq, daha rahat görəcək. Baxmayaraq ki, bu aşbaz qədər də professional deyil. Bu struktura bizə həddindən artıq çox şey verir. Onların üstünlüyün bir-bir saymaq istəyərdim. Deməli, biz bunları mikro aşbazlara bölmüşük, belə deyim, mikro servislərə. İstədiyimiz vaxtda istədiyimiz aşbazı əvəz edə bilərik, yerinə daha yaxşısını gətirə bilərik və yaxud da ki, əlavə aşbaz qoya bilərik. Hansı ki, bizim sistemimizə buna nə deyirlər, maintainability deyirlər, dəstəklənə bilən olur bizim işimiz. İkinci, bizim işimiz daha qıvraq olur. Üçüncüsü, izolyasiyalı olur və müstəqil olur. Hansı ki, bunların heç birisi də monolit arxitekturada yoxdur. Məsələn, softverlərdə bizdə proqram təminatları adətən həll olur. Məsələn, tutaq ki, bizdə bank proqram təminatı var. Hansı ki, burada əməliyyatlar dəhşət çoxdur. Ödənişlər olsun, qeydiyyat olsun, kart sifarişi olsun və s. Həddindən artıq çox əməliyyat var. Biz bunları niyə edirik? Biz bir dənə monolit proyekt yazmaqdansa, monolit də yazsaq nə olacaq? Buna tutaq ki, bir dənə serverimiz cavab etdi. Kod hamısı bir dənə monolit arxitekturadır. O deməkdir ki, bizdə bir qrup proqramçılar olanda developerlər, onlar hamısı eyni fayl strukturasında işləyəndə kifayət qədər ciddi problemlər
toqquşmalar, anlaşılmamazlıqlar yaranır. Birinci, adi kollaborasiyada problem yaranır. İkinci, biz bunları nə edə bilərik? Biz bunları ayrıca servislərə ayıra bilərik. Məsələn, biri ancaq bu serverimiz, ancaq ödəniş serveri olsun, kod layihəmiz olsun, fərqi yoxdur. Bu servisimiz ancaq ödənişlərə baxır, ödənişləri proses edir. Bu servisimiz tutaq ki, ancaq admin panelə baxır. Bu servisimiz tutaq ki, ancaq API-lar, API sorğuları mərkəzləşdirilir və idarə edir. Bu servisimiz tutaq ki, databaz əməliyyatlarını daha çox görür. Bu servisimiz isə daha çox tutaq ki, frontend servimiz daha çox frontend yerləşir və burada frontend əməliyyatları edir vizual. Nə üstünlüyü verir? Bayaqki üstünlüklərdən əlavə, tutaq ki, bir müddət keçir, bank sistemimiz çox uğurlu olur və ödənişlərimiz həddindən artıq çoxalır. Və ödəniş serverimiz artıq çatdıra bilmir bu qədər ödənişi proses eləmək üçün. Biz o halda nə edirik? Biz serverimizi gücləndiririk, daha da qaldırıq yuxarı. Məsələn, RAM-ını çoxaldırıq, yaddaşını çoxaldırıq, sadəcə daha güclü kompüterdən, serverindən yəni əvəz edirik. Ancaq monolit olanda təkcə payment belə deyim, ödənişlərimiz çoxalır deyənə biz burada bir dənə balaca servisi çoxaltmalıyıqsa biz burada monolit proyektin özünü çoxaltmalıyıq, hansı ki dəfələrcə qəliz olacaq bunun reallaşması və dəfələrcə də qeyri-optimal olacaq adi, çünki serverlər özləri də kifayət qədər enerji istifadə edirlər, ona görə aylıq ödənişlər də kifayət qədər çox alır. Amma burada ondan asılı olmadan tələbata görə hər bir komponenti istədiyimiz vaxtı azaldıb kiçildə bilərik. Və yaxud da ki, tutaq ki, bankımız ödəniş uğurları o qədər də istədiyimiz kimi getmir, artıq bu boyda serverə ehtiyac yoxdur. Bunu biraz biz parametrlərin kiçildirik. Və hər bir proqram, belə deyim, developerlər, proqramçılar bir-birinə asılı olmadan hərəsi özünə aid olan komponentlərdə işləyir, bir-birinə mane olmadan. Kifayət qədər optimal seçimdir. Amma yenə də deyə bilərsiniz ki, bəs niyə onda monolit deyilən arxitektura var? Monolit deyilən arxitektura ona görə var ki, məsələn, tutaq ki, Netflix. Netflix başlayanda heç də mikroservisdə arxitekturasından başlamamışdı. Netflix də monolit arxitekturadan başlamışdı. Çünki o vaxtı kifayət qədər kiçik idi, adi monolit arxitektura bəs idi ki, onların işlərini görsün. Çünki monolit sadədir. Hər şeyi bir şeydə yazırsan, bir serverdə 4-5 nəfər işləyir eyni proyektdə. Çox da bir-birlərinə mane olmurlar. Amma proyekt böyüdükcə bir server və ya qruplaşdırılmış elementlər bir-birinə mane olmadan artıq işləyə bilmir. Ona görə də Netflix bunları yavaş-yavaş başladı parçalamağa. Tutaq ki, video streamlər artırıldı, onun üçün ayrıca server tutdu, ayrıca texnologiyalar, backend dilləri istifadə olundu, ayrıca databazı növləri istifadə olundu. Sonra tutaq ki, blog discussion hissəsi var, onun üçün ayrıca servis tutdu, server daha doğrusu. Yavaş-yavaş başladılar parçalamağa və bu tədricən təkamülə məruz qalan bir prosesdir. Hansı ki, hal-hazırda da o proses gedir. İstənilən proyekt başlayanda monolitlə başlamaq daha sürətli və effektiv olur, amma böyüdücə istər-istəməz qaçılmaz olaraq biz mikroservis arxitekturasını tətbiq eləməyə məcbur oluruq. Və mikroservis arxitekturasını tətbiq eləyəndə burada artıq yeni texnologiyalar, yeni praktikalar girir ortaya. Hansı ki, o barədə də birazdan danışacağıq. Davam edirik. Data Science və Big Data. Data Science barədə qısaca danışdıq. Big Data nədir? Böyük datalar. Məsələn, yəni bank sistemi bunun üçün idealdır və yaxud da ki, məsələn, ekonomik dataları araşdırmaq, bunlar hamısı big datadır. Çünki
Bura həm gündəlik gələn data növləri və datanın sayı həddindən artıq yüksək olur və bu datanı nətər sürətlə emal edib, optimal şəkildə saxlayıb, qruplaşdırılmaq, kateqoriyalaşdırmaq lazımdır. Bunun üçün müxtəlif alqoritmlər, praktikalar və texnologiyalar istifadə olunur. Data science isə bu tərəflərinə çox da fikir vermir. Data science sadəcə nəzərə alır ki, əgər datalar qaydasındasa, hər şey okeydirsə, həmən datalar üzrə hansı nəticələr biz çıxarda bilərik. Analitik tərəfindən tutmuş olunur, proqnoz tərəfindən və bu da istər-istəməz daha geniş riyazi modellər və süni intellektin elementlərinin tətbiq eləməsinə məcbur edir. Kiber təhlükəsizlik. Kiber təhlükəsizlik ümumidə 15 istiqamət var. 8-ində proqramlaşdırma mütləqdir, sırf texnologiyadır. Qalan digərlərində isə proqramlaşdırma bilmək üstünlüyüdür, mütləq deyil. O da hansı istiqamətlərdir kiber təhlükəsizlikdə? Daha çox idarə etməyə aid. Yəni, orada bilmək üstünlüyüdür, mütləq deyil. Amma kiber təhlükəsizliyin də istiqamətləri kifayət qədər var. Ümumidə araşdırmağıma görə 15 istiqamətdir, 8-ində minimum olaraq proqramlaşdırma məcburiyyətdir. Qabaqcıl texnologiyalar, süni intellekt və machine learning. Dediyim kimi, süni intellekt ümumi bir sahənin adıdır. Machine learning isə alt çoxluqlarından biridir. Machine learning əsas onun riyazi və alqoritmik tərəflərinə baxır, hansı ki, daha çox onun riyazi, statistik, neyron şəbəkələr müəyyən dərəcədə başqa növ alqoritmlərdə tətbiq olunur. Kvant hesablama, buna qayıt edəcəyik və kvant proqramlaşdırmaya da qayıt edəcəyik qabaqda. Üçüncü, tətbiq və platformaların inkişafı. Birinci, platformalar arası tətbiqlər. Buna cross-platform app development deyirlər. Məsələn, cross-platform nə deməkdir? Siz bir proqram təminatı yığırsınız. Ola bilsin ki, sizdə Android-də işləyir və yaxud da ki, Windows-da işləyir, amma Mac-da işləmir. Android-də işləyir, amma Windows-da və Mac-da işləmir. Məsələn, tutaq ki, mobil tətbiqlər var, native. Android kodlində yazdığınız proqram iOS-da işləyən deyil. Və yaxud da ki, iOS Swift-də yazdığınız mobil tətbiq Android kodlində işləyən deyil. Amma bəzən də bu yorucu ola bilər, çünki mən tutaq ki, bir biznesim var, onun mobil tətbiqini yaratmaq istəyirəm. İstəyirəm ki, eyni anda həm iOS istifadəçiləri, həm də ki, Android istifadəçiləri nə də eyni anda tətbiq, hərəsi üçün ayrıca mən proqram təminatı yığmayım. Onun üçün də, məsələn, tutaq ki, React Native istifadə edə bilərsiniz, Flutter Dart istifadə edə bilərsiniz. Soruşa bilərsiniz ki, əgər React Native Flutter Dart-da mən yığdığım tətbiq eyni anda həm iOS üçün Android işləyirsə, niyə bəs iOS Swift var ayrıca və Android Kotlin var? Okey, daha sürətli və dərin, yüngül şəkili optimal proqramlar yazmaq istəyirsinizsə, ağır əməliyyatlara malik olan, onda native yazsanız, yəni iOS Swift-də ayrıca yazsanız və Android Kotlin-də ayrıca yazsanız daha yaxşıdır. Yəni, burada pis yaxşı seçim yoxdur. Burada sadəcə sizin biznesinizə görə, sizin proyektinizin məntiqinə görə hansı daha yaxşı olar? Söhbət ondan gedir. İkinci, progressiv web tətbiqlər. Progressiv web applications, PWA deyilər buna. Progressiv web tətbiqlər nədir? Məsələn, tutaq ki, mənim web saytım var, amma istəyirəm ki, bir telefonla, mobil telefonla daxil olan insan telefonda da onu uyğun şəkildə görsün. Yəni, sayt pis görsənməsin, yəni mobilə uyğun görsənsin, hətta mobil tətbiq kimi görsənsin. Bu praktikaların hamısı özündə progressive web application birləşdirir. Məsələn, nümunə kimi görsədərdim. Tutaq ki, CodeStar olsun, bu notebookda, iri ekranda görsənən belə görsənir. Mobil tətbiq üçün hətta Google Chrome-da hazır var. Məsələn, iPhone isə iPhone tutaq ki, 12 Pro-da necə görsənər. Məsələn, bu PWA-nin elementlərindən biridir. Məsələn, menyular yığılır. Burada bu ardıcıllıqda görsənilir. Və yaxud da ki, responsiv edə bilərəm. Məsələn, yığıldıqca, tutaq ki, bu genişlikdə, məsələn, iPad-lərdə necə görsənər, sıxıldıqca necə uyğunlaşsın ki, adi telefon istifadəçilərinə belə
rahat görünən olsun. Bu o nümunələrdən biridir. Qısa desəm, sonra qarışıq reallıq inkişafı, mixed reality development. Qarışıq reallıq bu nədir? Məsələn, var bizim bildiyimiz reallıq, həyatımızda yaşadığımız. Qarışıq reallıq odur ki, məsələn, tutaq ki, virtual real, augmented reality texnologiya, Vision Pro ilə biz taxırıq o qurğunu və adi gördüyümüz reallığın üstünə başqa bir virtual reallıq gəlir, hansı ki, gözümüzün qabağında masaüstü tədbiqlər görürük. Bu barədə qayıdacaq. Axırıncı, gələcək nəsil proqramlar. Qeyd elədiyimiz kimi, əşyaların interneti, Internet of Things. Əşyaların interneti, yəni deyirəm, məsələn, tutaq ki, Smart Home onun gözəl nümunələrindən biridir. Smart Home-da bizim smartfonumuz var, smartwatch-umuz var, smart paltaryuyanımız ola bilər, smart xaldenikimiz, smart çaynikimiz, smart kondisionerimiz və bunların hamısı bir dənə bulut texnologiyayla birləşdiririk, hansı ki, mərkəzləşdirilmiş idarə sistemi verir, monitoring rahatlaşır, hətta belə deyim, daha populyar nümunələrdən biri ola bilər. Məsələn, evimizin içinə daxil və yaxud da ki, hər hansı bir ofisin içinə daxil olan kameralar, hansı ki, onlar da mərkəzləşdirilib, ümumi datanı bir dənə mərkəzləşdirilmiş proqram təminatına göndərir və oradan hər şeyi izləyə bilirik. Bu, IoT texnologiyaların nümunəsidir. Növbəti, blockchain və paylanılmış sistemlər, bunlar bir-birinə bağlı texnologiyalardır, praktikalardır. Blockchain, böyük ehtimalla siz bunu kriptovalyutalarda eşitmişsiniz. Ümumiyyətlə bir analogiya kimi desəm, blockchain nə imkanları bizə verir? Blokların zəncirvari düzülüşü, belə də baxa bilərik. Bu nə məna özündə birləşdirir? Tutaq ki, bizdə bir bank sistemi var və orada qeydiyyat dəftəri var. Kim nə qədər məbləğ qoyub, kim nə qədər kiməsə məbləğ köçürüb, kim nə qədər məbləğ götürüb, onlar hamısı ümumi dəftərdə qeyd olunur. Reallıqda bunlar databazada qeyd olunur, belə deyək. Tutaq ki, sadəlik indiyək ki, bunlar bankda olan dəftərdə qeydiyyat dəftərində qeydə alınır. Blockchain texnologiyaları bizə nə imkanı verir? O imkanı başa düşmək üçün birinci burada fərqliliyi başa düşməliyik. Birincisi, həmin qeydiyyat dəftərini ancaq bank bilir və sırf bankın özünə məxsusdur. Başqa istifadəçilər onu görə bilməz, nə, harada, necə baş verib. Blockchainlər bizə imkan verir ki, hər bir insanın özündə eyni o dəftərin kopyası olsun. Kimsə kiməsə nəsə köçürəndə hamısının dəftərində eyni anda qeydə alınır o. Bu o deməkdir ki, bank sistemi bizə mərkəzləşdirilmiş sistem verirdisə, blockchainlər bizə imkan yaradır ki, qeyri-mərkəzləşdirilmiş sistem olsun bizdə. Yəni, burada mərkəzi sistem yoxdur, hansı ki, bir autoritinin bura müdaxiləsi qeyri-mümkündür. Soruşa bilərsiniz ki, niyə belə sistem var? Məsələn, kriptovalyutalarda bu çox özün göstərir. Kriptovalyutalarda o transaksiyalar, pul köçürmələri mən istəmirəm ki, kimsə bilsin, mərkəzləşdirilmiş olsun, sabahsı gün devalvasiya olandı, nəsə əlavə problem olsun və s. Bizə qısaca o imkanı yaradır ki, hamısı müstəqil olaraq heç bir informasiya itmədən, məsələn, tutaq ki, kimisə qeydiyyat dəftərində kimisə transaksiyası itdi, amma qalanlarında itən deyil və yaxud birində belə itməsə bəsdir ki, o sistem sinxronlaşsın. Bu həm, yəni deyirəm, blockchainlər təkcə kriptovalyutalarda istifadə olunmur. Eyni anda bu, məsələn, tutaq ki, daha etibarlı səs vermə sistemlərində belə blockchainlər istifadə olunur. Paylanmış sistemlər, buna distributed systems deyirlər. Paylanmış sistemlər nədir? Yenə də qayıdaram o misala, bayaqki aşbaz misalına. Məsələn, bir server tutaq ki, bütün əməliyyatı eləməkdənsə, bir dənə nəticəyə gəlmək üçün bizdə fərqli çox distribut paylanılmış servislər var. Hansı ki, onlar hamısı bir yerdə ümumi məqsədi
eyni məqsədə çatmağa imkan verir. Bu da bayaqlar qeyd elədiyim kimi adi Chefpower nümunəsində mərkəzləşdirilmiş sistem olmur. Yəni bir server servis işləməsə də o birisi servis onun əvəzinə görəcək işi və yaxud da ki yerinə başqa servis müdaxilə edib davam edəcək və s. Yəni bu da müstəqil bir sistem yaradır. Yəni deyirəm, adlar fərqli ola bilər, amma məntiqi cəhətdən sırf baxsaq görəcəyik ki, bunların mahiyyəti eynidir və verdiyi üstünlüklər də eynidir, olan mənfilər də eynidir. Buna aid belə bir nümunə gətirərdim serverless computing-ə. Serverless computing nədir? Tutaq ki, bizim hər hansı bir A adlı layihəmiz var. Layihə böyük də ola bilər, kiçik də ola bilər. Bizim iki dənə yolumuz var. Ya fiziki olaraq öz serverlərimizi alıb işlədirik, öz serverlərimizdə quraşdırıq bu layihəni və yaxud da ki, Amazon Web Service olsun, Microsoft Azure olsun, fərqi yoxdur. Biz bulut texnologiyalarından istifadə edərək serverlərimizi virtual olaraq yaradırıq, fiziki olaraq mövcud olmasa da və öz proyektimizi burada işlədirik. Hər ikisində də bənzərlik nədir? Biz bunları özümüz quraşdırmalıyıq, özümüz monitoring eləməliyik. Yəni, burada artıq DevOps tərəfinə də server texnologiyalarına da özümüz girişməliyik. Bir də var üçüncü kateqoriya, serverless. Serverless texnologiya deyirlər buna. Serverless texnologiyada biz serverləri özümüz quraşdırmaq, bu IT hissəsini özümüz müdaxilə eləmirik. Bu, avtomatik baş verir. Sadəcə proyektimizi qoyuruq bura və yaxud kiçik proyektimiz ola bilər və yaxud balaca kod skriptlərimiz ola bilər. İstəyirik ki, bu Blue Service onu vaxtaşırı və yaxud da ki, daim run eləsin, emal eləsin. Və yenə də deyirəm, burada serverin idarə olmasına əlavə quraşdırılmasına ehtiyac olmur və sizin proyektiniz nə qədər istifadə olunursa, o qədər də məbləğ yazılır onun istifadəsi üçün. Buna pay as you go deyirlər, yəni nə qədər istifadə edirsənsə, o qədər də ödəniş edə. Növbəti xüsusiyyət də o ola bilər ki, sizin proyektinizə yəni istifadəçi çoxaldıqca bu serverless computing, serverless technology də onların bir xüsusiyyəti var ki, onlar avtomatik backgroundda, arxa planda sizin serverlərinizi gücləndirirlər ki, o sorğuları gecikmədən, səhv olmadan vaxtında emal edə bilsin. Buna da auto-scaling deyilər, avtomatik böyümə sorğulara görə. Sorğular azaldıqca descaling gedir, yəni balacalaşma, hansı ki əlavə enerji resurs istifadə eləməsin deyənə, sizə əlavə pul yazılmasın deyənə bunlar avtomatik backgroundda baş verir. Növbəti nə idi bizdə? Konteynerləşdirmə və orkestrləşdirmə. Bəyədim, containerization and orchestration. Containerization and orchestration bu nədir? Bunlar da bir-birinə aiddir. Reallıqda bayaqlar dediyim mikroservis texnologiyalarıdır, service-oriented arxitekturadır və s. Bunlar daha çox containerləşdirmə və orchestration texnologiyalarıdır. Buna aid belə deyərdim, belə bir nümunə deyərdim sizə, daha aydın olsun. Eyni məqsədlər üçün istifadə olunur. Sadəcə, məsələn, biz mikroservis arxitekturası yaradırıqsa, ayrıca serverlər, hər serverdə ayrıca proqram təminatları ümumi bir, daha ki, mobil tətbiq olmasın, bank tətbiqimizi istifadə eləmək üçün. Və burada nə baş verir? Biz adətən Docker deyilən və Kubernetes deyilən daha çox texnologiyalar istifadə edirik. Docker hansı ki imkan verir bizə proqram təminatlarımızı inkapsulyasiya edib, konteynerləşdirib serverlərimizə rahat yükləyə bilək. Kubernetes də daha çox bizə imkan verir ki, bu konteynerlərin arasında informasiya mübadiləsin daha mərkəzləşdirilmiş, effektiv edə bilək. Yəni, bacardığım qədər sadə dildə deyirəm, amma ümumidə məqsədlərim budur.
Edge camping biraz bunu başa düşmək daha çətin ola bilər. Mən çalışacağam daha aydın izahlar verim. Birinci, tutaq ki, biz Amazon Web Service-dən istifadə edirik. Hansı ki, çox uzaq yerdə də, Avropa ölkələrində də, Amerikadadır və s. Bizim də ölkəmiz lokal olaraq buradadır. Biz IoT qurğularımızı və yaxud da ki, digər proyektlərimiz olsun özümüzə məxsus olan, onların hamısını Amazon Web Service-ə birləşdiririk. Bunun öz üstünlüyü də var, mənfisi də var. Üstünlüyü odur ki, bu hazır sistemdir ki, infrastrukturdur ki, həddindən artıq, belə deyim, qabaqcıl infrastrukturdur ki, bizim işimizi rahat görsün, yəni rahatca proqram təminatlarımız olan aspektləri biz AWS-də saxlayaq. Belə bir analogiya gətirərdim. Tutaq ki, bizim evimiz buradadır. Biz bilirik ki, ümumidə bir dənə tutaq ki, qlobal restoran var. Biz buradan nəsə sifariş versək, 2 gün ərzində gəlib çatacaq bizə. Çox hallarda bu bizə yarayır. Qabaqcadan nəyəsə sifariş veririk, o da gəlir bizə. Amma bunun mənfi tərəfi nədir? Müsbət tərəfi nədir ki, bu mərkəzləşdirilmişdir, hamısına məlumdur. Amma qida barəsində deməzdim. Tutaq ki, biz burada yaşayırıq lokal olaraq və tutaq ki, Amazon var, Trendyol var və s. Amazon, Trendyol. Biz nəsə əşyalar, nəsə qida əlavələri, qidalar özümüz üçün gətiririk, buradan sifariş veririk. Bunlar da tutaq ki, ortalama bir həftəyə bizə çatır, 7 günə. Üstünlüyü nədir? Seçim daha çoxdur, mərkəzləşdirilmişdir, bir yerdən alırıq. Bu üstün tərəflərdir. Mənfi tərəflər nədir? Daha çox zaman alır və bu əşyaların transportasiyası üstünə daha çox pul gələ bilər. Ancaq bir də var ki, kiçik əşyalar üçün, məsələn, hal-hazırda istəyirəm, tutaq ki, bir özüm üçün tort sifariş vermək istəyirəm və yaxud da ki, ev heyvanlarım üçün bir dənə oyuncaq sifariş vermək istəyirəm. Mən onu gedib lokal marketlərdən alsam, daha tez, daha ucuz başa gələ bilər. Nəinki oturub dünyanın o başından nəsə sifariş verim. Yəni, hərəsində öz üstün mənfi tərəfləri var. Həmçində bu texnologiyalarda da bu üzün bildirir. Tutaq ki, bizim şəhərimizdə svetofor sistemi var. Və tutaq ki, günü-gündən populyarlaşdıqca self-driving, yəni avtonom maşınlarımız var, hansı ki, özləri özlərini idarə edə bilir və s. Bunları biz yuxarıda deyəndə, yəni başqa servislərdə mərkəzləşdirməkdənsə dünyanın başında olan özümüzün öz daxilimizdə olan sistemlərimiz olsa daha sərfəli olar. Həm özümüzə məxsus olan datalar öz serverlərimizdə, texnologiyalarımızda qalır. Həm eyni anda da internetdə də problem var. Transportasiya daha çox vaxt, daha həcmli ola bilir deyənə uzaq məsafələrdə. Lokal olaraq biz özümüz üçün bunları görsək, bizə daha xoş olar və çox şeydə udmuş olarıq. Məsələn, məsafədə, sürətdə, dataların privacy-sində, yəni məxfiliyində daha qabağı düşmüş ola bilərik. Və edge computing-də bu o trendlərdən, istiqamətlərdən biridir ki, lokal olaraq öz infrastrukturumuzu mərkəzləşdirməkdə daha tez, daha rahat və daha sürətli dataların transportasiyasına kömək edən bir texnologiyadır və yaxud praktika, belə deyim. Davam edirik. Qarışıq reallığın inkişafı. Məsələn, bu gördüyünüz nümunələr, bunlar qarışıq reallıqdır. Qarışıq reallıq, mixed reality, bizə müxtəlif işlərdə kömək edə bilir. Tibdən tutmuş, arxitekturadan tutmuş, tikinti işləri olsun,
Hətta belə təhsildə belə böyük rolu oynayır. Bu yeni texnologiyadır. Yəni də dediyim kimi bəzi şeylər məsələn praktik görsənməyə bilər, amma çox şey bu istiqamətdə eksperimentaldır və yavaş-yavaş özün tapır. Əşyaların interneti dediyim kimi bayaqları, məsələn smartphone bu o nümunələrdən biridir. Blockchain və paylanmış sistemlər, yəni dedim blockchainlər kriptovalyutalarda istifadə olunur, daha müstəqil səs vermələrdə istifadə olunur və paylanılmış sistemlər nətər kömək edə bilər ki, bunları reallaşdırsın. Serversiz hesablama, məsələn, tutaq ki, bir ofisimiz var və bəzi düzə ağlına hal-hazırda keçmir, açıq aydın nümunə görsədim. Amma serversiz hesablama xüsusi bulud texnologiyalarıdır ki, orada serverləri biz virtual quraşdırmadan da belə müəyyən hesablama işləri olsun və yaxud belə deyim, kompüter qrafikasında da var belə bir şey. Məsələn, tutaq ki, mən evin dizaynını qoyuram, o evin dizaynını render eləmək, yəni realistik görsətmək, qrafikasını yaratmaq həddindən artıq çox böyük enerji resursu tələb edir mənim kompüterimdən, hansı ki günlərlə o renderinginə vaxt gedə bilər. Amma mən bir texnologiya seçə bilərəm, serverless hesablama texnologiyası ki, sadəcə mən ora failimi göndərirəm, heç bir IT tərəfin vecimə almıram və o render olunmuş formasını mənə göndərir çox sürətli və effektiv halda. Əlbəttə ki, bunun da öz məbləği var. Kvant hesablama. Soruşa bilərsiniz ki, adi klassik kompüterlər olan yerdə kvantum kompüterlər nəyə lazımdır? Belə bir şey görsədim sizə. Klassik kompüterlərdə prosesor milyardlarla tranzistorlardan ibarətdir. Hər bir tranzistorda iki halda ola bilər, 0 və yaxud da ki, 1. Kvantum kompüterlərdə, kvantum prosesorlarda tranzistorlar əvəzinə qubitlərdir. Qubit deyirik ona. Hər bir qubit 0-1 yox, eyni anda həm də 0-1-dir. Yəni, qeyri-intuitiv səslənə bilər. Məsələn, tranzistor biz işıq kimi baxsaq, işıq ya sönülü haldadır, ya da yanılı haldadır. Ortası eyni anda ola bilməz ki, işıq həm sönülü olsun, həm də yanılı olsun. Amma kvantum fizikasında bəzi intuisiyadan kənar xüsusiyyətlər biz tapırıq elektronun, məsələn, spinində. Bunun spini, yəni furlan eyni anda həm sola, həm də sağa ola bilər. Onu 0-1 kimi interpretasiya edəsək, o deməkdir ki, hər bir qubitdə eyni anda 0-1, eyni anda mövcuddur. Xırda bir nüans, amma bunun üstündə qurulan riyazi modellər sonradan bizə göstərib ki, kvant prosesorları bizə inanılmaz bəzi şeylərdə üstünlüyü verə bilər. Məsələn, istənilən data 0-1-lərlə təsvir olunur bu IT sferasında. Məsələn, tutaq ki, bizim şəkilimiz var. Belə durmuşuq və bu şəkili biz 0-1-ləri çevirsək, tutaq ki, bunlar bu ardıcılıqdadır. Məsələn, minlərlə satır 0-1-lər və bunlar bir-bir hesablanılıb belə gedir. Kvantum kompüterdə isə bu ardıcıl hesablamadır. Kvantum kompüter isə ardıcıl hesablamır. Kvantum kompüterdə bütün cavablar eyni anda mövcuddur. Yəni, burada məsələn 1000 dənə hesablama eləmək lazımsa bunu almaq üçün bu kodu kvantum kompüterdə cəmi bir hesablama bəsdir ki, hamısının alaq olduğu şəkildə. Öz dünyamıza tərcümə edəsək bunu, bu nə deməkdir? Burada 2 dənə şəkil qoymuşam. Bu bizdə tutaq ki, labirintdir. Biz labirintdən çıxış axtarırıq. Adi prosesorlar labirintdən nətər çıxış axtarır? Gedir, baxır bura, bura divar sonu gəlibsə yeni yolu yoxluyor və müxtəlif yollarla gedib baxır, axırda da ardıcıl olaraq bir-bir yoxluyur və çıxışı tapır. Kvantum kompüterdə paralel hesablama qabiliyyəti var deyənə təbiətçə,
olan strukturu elədir. O, bütün mümkün olan yolları eyni anda yoxlayır. Təsəvvür edin, labirintdən çıxış axtarırsınız. Siz kvantum mexanikasına işləsəydiniz, siz eyni anda bütün yolları eyni anda getmiş olacaqdınız. Yəni, bir dənə yol getməklə siz artıq çıxışı tapacaqdınız. Adi klasik kompüterlər bir yol seçib gedə bilirsə, qayıdır təzən yeni yol seçir. Kvant kompüter bütün mümkün olan reallıq yolları hesablama eyni anda edə bilir. Paralel hesablama. Əlbəttə ki, bəzən deyilər ki, kvant kompüterlər daha güclüdür klasik kompüterlərdən. Bu səhv fikirdir. Bəzi xüsusi misallarda bəli güclüdür, əgər o misal ki, paralel həll oluna bilər. Məsələn, labirint paralel həll oluna bilər. Məsələn, paralel həll oluna bilməyən misal crossword. Tax ki, bizim adi kompüter, klasik kompüter bunu nə tərə axtaracaq? Baxacaq burada, məsələn, tax ki, bu söz nədir? Bu sözün qutaracaq hərfinə növbəti başlayan söz nədir? Və s. Amma biz bu kvantum kompüterə versək çox da faydalı olmayacaq. Çünki kvantum kompüter bunu yenə də məcburdur ki, ardıcıllı hesablasın. Çünki kvantum kompüterin buna verəcəyi bu istiqamətdə cavab əvvəlkindən asılıdır. Yəni, burada zəncirvarlıq var və burada paralel hesablama bizə kömək eləmir. Biz yenə də klasik kompüterlərin gücü biz üçün kifayət edir ki, bunu hesablayaq və kvantum kompüter burada xüsusi bir üstünlük vermir. Yəni, misaldan misala, problemdən problemə dəyişən bir şeydir. Kvantum kompüter burada daha yaxşıdır, yoxsa klasik kompüter daha yaxşıdır. Bunu başqa bir analogiya desəm, buna necə baxa bilərik? Məsələn, tutaq ki, biz evdə tort pişiririk. Tortlar da müxtəlif ola bilər. Tortlar ola bilər ki, biz onun qaymağını ayrıca bişirə bilərik, xəmirini ayrıca yoğura bilərik, paralel edə bilərik. Məsələn, şirniyyat növü də ola bilər ki, biz onları ayrıca edə bilmirik. Biz birinci etapı qutarmamış, ikinci etapa keçə bilmirik. İndi bilmirəm, açıq aydın o nümunə hansıdır. Məsələn, tutaq ki, şəkər halvası. Ayrıca hamısını bişirmək olmur. Onlar ardıcıllı lay-lay üstünə gəlir. Hansı ki, əvvəlki layı qutarmamış, növbəti layı da keçməyimizin mənası yoxdur. Bu artıq ardıcıl, hansı ki, bu, məsələn, tutaq ki, şəkər halvasını bişirməkdə klassik, adi bildiyimiz kompüterlər daha faydalıdır. Məsələn, tutaq ki, o tort ki, hansı ki, biz onun qaymağındır, məsələn, tutaq ki, dekorasiyasındır, müxtəlif ingredientdən ayrıca müstəqil olaraq hazırlaya bilərik. O halda, kvantum kompüter onu daha tez hazırlayar. Kvantum proqramlaşdırma ən yeni tendensiyalardan biridir. Tam başlanğıcında olan bir istiqamətdir bu. Məsələn, Microsoft Q-Sharp dili yaradıb sırf kvantum proqramlaşdırma üçün. Qiskit var məşhurlardan, Silk var. Müxtəlif kvantum, Cambridge kvantum var. Və kimlər üçün uyğundur kvantum proqramlaşdırma? Mən hal-hazırda şəxsən bununla maraqlanıram kvantum proqramlaşdırmanı. Kimlər üçün bu da daha uyğun seçim ola bilər? Məsələn, birincisi, bu istiqamətə getmək üçün klassik proqramlaşdırmanı mütləq bilməlisiniz. Burada da alqoritmlər, bütün konseptlər istifadə olunur. Və eyni anda da kim ki fizikanı xüsusi olaraq xoşlayır və riyaziyyat, diskret riyaziyyata marağı var. Hansı ki, məsələn, deyək ki, mən proqramlaşdırmanı bacaram. Amma adi development üçün riyaziyyatım lazımından daha güclüdür və riyaziyyata daha çox marağım var. Onlar üçün kvantum proqramlaşdırma idealdır. Nəyə görə? Çünki burada hal-hazırda rəqabət azdır, tələbat çoxdur, düzdür, hələ ki, eksperimentaldır. Və sizin kvantum kompüter olmağınıza evdə ehtiyacı yoxdur, çünki kvantum kompüterlər ancaq laboratoriya şəraitindədir. Dünyanın bir nömrəli şirkətləri tərəfindən buna bulut, belə deyim, cloud access verilir, hansı ki biz girib orada kvantum proqramları yaza bilərik. Yəni də deyirəm, o developerlər ki, xüsusi riyaziyyata və bəzi fiziki proseslərə başa düşməkdə intuisiyası yaxşıdır və yaxud da ki, həvəsi var, onlar üçün kvantum proqramlaşdırma ideal seçim ola bilər. Və digər aspektdən də sırf maddiyyat tərəfdən baxanda kvantum proqramlaşdırmada kifayət qədər məbləqlər yuxarıdır. Məsələn, ortalama maaş $16,000-dan başlayır aylıq.
Və ən çoxu da nəyi bəyənirəm burada? Burada, məsələn, tutaq ki, software arxitektor olsun, tutaq ki, software engineering olsun, burada həddindən artıq çox böyük bilik bazası lazımdır proqramlaşdırma bacarıqlarına əlavə. Bu, vaxt keçdikcə yığılan bir şeydir. Amma burada isə daha çox bilik bazasından daha çox riyazi alqoritmik bacarıqlar lazımdır. Anlamaq daha çox lazımdır. Yəni, kvantum proqramçılar daha çox nəyi paralel həlləmək olar? Burada, məsələn, nə tipdə kod yazsaq daha effektiv olar? Məsələn, bu problem paralel həll oluna biləndimi təbiətçə və yaxud da ki, adi zəncirvari olaraq həll olunmalıdır və yaxud da qarışıq da ola bilər və s. Süni intellekt. Deməli, süni intellektlər barədə çox səs-küy oldu bu yaxın illərdə. Amma reallıqda süni intellekt necə təsir edir, o barədə sizə danışmaq istəyirdim. Birincisi, iki istiqamət var burada. Bəziləri elə bilər ki, mən süni intellektə qarşıyam. Xeyr, qarşı deyiləm. Mən sadəcə süni intellektin ətrafında gedən yalanlara qarşıyam. Və o yalanlar da nəyə görə var, kimə nə fayda verir, onu da izah edəcəm. Hansı ki, mən ona da əsəbləşmirəm, o da normal bir prosesdir. Süni intellektin bacarığın həddindən artıq çox şirdən, yalançı, belə deyim, proqnozlar verən insanlar adətən həmən o böyük IT şirkətlərin müdürləri və işçiləri olur. Məsələn, tutaq ki, Elon Musk özü olsun, məsələn, Nvidia-nın CEO-su özü olsun. Bunlar süni intellektdə həddindən artıq böyüdülər, halbuki kiçik alqoritmik dəyişiklik olub, biraz fərqli nəticələr, daha dəyi nəticələr göstərib, amma bu o demək deyil ki, biz real intellektə yaxınlaşmışıq, hətta bəzi alimlərin fikrinə görə əksinə daha da uzaqlaşmışıq. Onlar çox böyüdülər bu məsələni, çünki yatırım almaq üçün, investisiya almaq üçün. Və bu tarixdə birinci dəfə deyil ki, baş verir. 1992-ci ildən bu tərəfə baş verən bir prosesdir. Adi Garry Kasparov birinci dəfə IBM-in yığdığı süni neyron şəbəkəyə ucuzanda, bəlkə 10 dəfə, yalan deməyim, 10 dəfə investisiyanın sayı çox almışdı süni intellektdə. Nəticə nə oldu? Süni intellekt, real süni intellekt yenə də gəlmədi. Və sonra təzdən düşdü. Hər dəfə bir açılış olanda onu o qədər böyüdürlər ki, tez, qısa zamanda yatırımcıların fikrini cəlb edib o yatırımları alsınlar. Məsələn, inanmırsınızsa belə bir şeydir. GPT-3 özü çıxanda aylarla söz-söhbət getdi ki, artıq proqramçıların işi bitib. Amma heç də olmadı. Sonra GPT-4 çıxdı. Təzdən deyirlər ki, GPT-3 olmasa da GPT-4 artıq kodelləri proqramçılara əvəz edir. O da olmadı. Sonra ən pik nöqtə harda oldu? Mən müşahidə elədiyimlə. Devin AI. Dedi ki, birincisi Devin AI-da yazanda orada yazılmıb ki, proqramçıları əvəz eləmək üçün. Bu deyir ki, proqramçıları kömək göstərmək üçün olan bir asistantdır. Süni intellekt asistant. Ancaq insanlar qərara gəldilər ki, Devin AI proqramçıları əvəz edir. Və sonradan məlum oldu ki, Devin AI-da tam yalan çıxdı. Nəyə görə? Deyilənə görə o proqramçıların 13% problemlərin həll eləyə bilir. Sonradan aşkar olundu ki, o heç də praktikada göstərilməyib, sadəcə demonstrativ olaraq göstərilib, heç kimə də akses verilməyib və məlum oldu ki, 13% yaratdığı problemlər yalançı problemlər idi, özünün yaratdığı problemlər ki, özü də həll eləyib. Yəni, Devin AI-ın heç bir praktik tədbiqi ortaya çıxmadı, nə qədər onun reklamı olmasa da, nə qədər ətrafında söz-söhbət getməsə də. Yəni, deyirəm, bu xüsusi olaraq yeni başlayanları qorxutmaq üçün yox, və yaxud da artıq başlayanları həvəsdən salmaq üçün yox, o məqsədlərlə olunmur. O məqsədlərlə ki, bir səs-küy yayırlar ortaya, bunu gündəmdə saxlayırlar, gündəmdə saxlamaqla da daha çox yatırım ala bilirlər. Reallıqda isə süni intellektin əsli elm adamları, Jan de Kunde, Jeff de Hintondur, Demis Hassabisdir, çoxdur. Onlar
Heç birisi də razı deyil ki, süni intellekt bu yaxın illərdə nəsə insana yaxın duracaq. Reallıqda süni intellekt həddindən çox uzaqdır real intellektdən və hətta bəzi elm adamlarının proqnozuna görə süni intellekt ola bilsin ki, bu əslin axırınacan istədiyimizi verməyəcək, biz o belə deyim, səviyyəyə gəlib çatan deyilik. Məsələn, Elon Musk yaxınlarda deyir ki, 3 ilə biz çatacağıq və Yan LeCun, hansı ki, süni intellektin atası, Twitterdə ona cavab verdi ki, sən nə danışdığı bilmirsən, 3 il nədir, biz heç bu əsrin axırınacan da böyük ihtimalla buna çatan deyilik, biz hələ intellektin ən bazı komponentlərini necə işlədiyini başa düşməmişik, sənin adi, belə deyim də, bir barmaq boyda olan balığın beyni sənin indiki yaratdığın bütün süni intellekt sistemlərindən dəfələrcə ağıllıdır. Nəinki ağıllıdır, hətta necə işlədiyin belə başa düşmürük. Yəni, heç də asan bir şey deyil. Yəni, elm insanları deyir ki, hələ ki, biz bu şey real süni intellektdən çox uzaqıq, amma bu şirkət başında duran texnoloji, şirkət başında duran insanlar bəzən söz altı, bəzən də açıq aydın deyirlər ki, biz artıq bunu əldə eləmişik, bir neçə il qalıb. Ona görə də bu səsküyə getməyin. Reallıqda adi chat GPT 4 olsun axırıncı çıxan bula, hamısının təməlində sadə statistika və xətti cəbir dayanıb. Kim ki dərinə gedir bu sahənin, onu tez görə bilir. İndiki LLM sistemləri, Large Language Models, onlar nə tər işləyir? Onlar ümumi bazanı analiz edir, millərlə, milyonlarla kitab oxutdurlar, blog oxutdurlar, milyonlarla sətir kod oxutdurlar və onların işi odur ki, bu simvoldan sonra növbəti simvolun gəlmə ehtimalı nə qədərdir? Məsələn, mən deyirəm ki, növbəti slayda siz avtomatik, məsələn, deyirsin ki, keçim-keçməyim sözü gəlir aklınıza. Onlar da elə işləyir. Onlar sadəcə əvvəlki sözləri analiz edir, ümumi qanunardıcılığı tapır və ehtimala görə deyir ki, növbəti sözün gəlmə ehtimalı nə qədərdir? Məsələn, keçidi sözün ehtimalı, məsələn, 90%-dir. Keçməyə sözün ehtimalı tutaq ki, 2%-dir. Və belə, bu ehtimal sistemidir və burada mən heç bir intellekt görmürəm. Və reallıqda isə ehtimalla işləyən sistemlər, ChatGPT kimi, heç vaxt bu cür ağır və dəyi sənaye, software engineering sənayesində özünü tapan deyil. Amma o demək deyil ki, onlar bizə faydalı deyil. Faydalıdır. Və nədə faydalıdır, onu sizə indi göstərəcəm. AI yaradıcılığı gücləndirir. Necə gücləndirir? Süni intellekt tərəfindən yaradılan məzmunda ilham mənbəyi kimi istifadə oluna bilər ki, bu da tərtibatçıları yeni ideyalar və yanaşmalar kəşf etməyə imkan verir. Deyə bilərsiniz ki, əgər yeni ideyalar verməyə kömək eləyirsə, deməli, haradasa ağlı var. Yox, sadəcə ümumi interneti araşdırır, çeynənilmiş formaya gətirir və mən durub əvvəl məsələn mən nə edirdim? Google-dan yazırdım istədiyim şey axtarmaq üçün bir-bir bloqlar gəzirdim, səhifələr gəzirdim, onun fikrini öyrənirdim, bunun fikrini öyrənirdim. GPT isə nə edir LLM sistemlər? Bunların hamısını götürür, bir dənə yerə gətirir, daha da sadə dilə çevirir və mən bir dənə interfeysdən girib, məsələn, əvvəl tutaq ki, Google Search-ə girərdim daha çox, burdan bir-bir araşdırıb baxardım ki, C++, Hello World Code, girib bir-bir müxtəlif səhifələrdən baxıb araşdırardım. İndi isə ilkin olaraq mən GPT-də baxıram ki, GPT mənə nə verir. GPT də həmən bu resurslardan verir, ümumi hamısının yaxşısını götürür, sənə çeynənilmiş formada qaytarır. Amma o demək deyil ki, onları başa düşür. Necə ki, kalkulyatorlar rəqəmləri istənilən riyaziyyatçılardan milyardlar dəfə daha sürətlə hesablayır. O demək deyil ki, kalkulyatorlar riyaziyyatçılardan ağıllıdır və yaxud da ki, riyaziyyatçıları əvəz edir. O deməkdir ki, riyaziyyatçıların işin rahatlaşdırmaq üçün daha yaxşı bir alətdir. Həmçə də süni intellekt dəyiliyinəcən bu rolu oynayır proqramlaşdırmada, proqramçılar üçün. İkinci, kodlaşdırmada dəstək. Yəni, deyirəm, GPT-4o tərtibatçıları sürəti və dəyiliyi artıraraq təlimatlar əsasında təklif
təkliflər kod əlavələri və kod yazmağa kömək edir. Həqiqətən də elədir. Proqram təminatı. Süni intellekt kod yaratmaq, sınaqdan keçirmək, tapşırıqları avtomatlaşdırır, tərtibatçıları yaradıcı və daha yaradıcı və məntiqli işlərə görməyə azad edir. Həqiqətən də elədir. Məsələn, GPT ilə məişim daha sürətlənib. Nə mənada? Məsələn, tutaq ki, adi standart kodu istəyirəm. Məsələn, tutaq ki, sadəcə web page istəyirəm React-da. İstəyirəm ki, navigation barı olsun, alt menüsü olsun. Mən deyirəm ki, mənim üçün bildiyin ilkin kodu var. Belə bir şey reallaşdırmaq üçün GPT ilkin kodu verir. Sonra o kodu analiz edib, istədiyim kimi modifikasiya edib, genişləndirəm. Bütün kritik nöqtələrin özünü yazıram. Amma nəyə görə GPT onu mənə verə bildi? Çünki o artıq çözülmüş problemdir. İnternetdə çoxdur o barədə resurslar. Onu mənə verir deyə nə o demək deyək ki, onu başa düşür. Necə ki, kalkulyatorların rəqəmləri hesablaması o demək deyək ki, kalkulyatorla intellekti var və yaxud da ki, həqiqətən də rəqəmləri başa düşürlər. Data analiz və anlayışlar. Yenə də deyirəm, biz proqramlaşdırmadan əlavə böyük datalarda da ilkin hesablamaları və müəyyən ideyaları bizə verə bilər. Bu LLM sistemlər. Axırıncı dialog interfeysi. Dialog interfeysi onsuz da hal-hazırda da elədir. Biz yazışmanla əlaqəyə giririk, bir dialoga giririk və növbəti 10 ildə tendensiya necə ola bilər? Proqramçılar daha çox, məsələn, tutaq ki, süni intellekt inkişaf edir, daha da dəyiləşir, daha da bilik bazası artır və necə ki, biz adi, məsələn, tutaq ki, dostumla bir proyektin üstündə işləyəndə bir-birimizlə danışıb, ideyalar bölüşüb, ümumi proyektin xəbərdar oluruq hər tərəfimiz necə gedirsə. Həmçində süni intellekt inkişaf edəcə biz yaxın gələcəkdə artıq hal-hazırda da baş verir. Daha çox proqram təminatı yığanda süni intellektlə dialoga girəcəyik biz. Biz danışacağıq, məsələn, girib yazmayacağım, danışdıqca o biləcək mən nə istəyirəm. Gəlmə ya səsli mesaj verəcək, ya görüntülü mesaj verəcək. Yəni daha çox dialoga keçəcək. Və ümumiyyətə burada ardıcılıq nədir hər bir aspektdə? Bu, sadəcə növbəti nəsil avtomatlaşdırılmadı. Və süni intellektdən qabaqda software engineeringdə çoxdan avtomatlaşdırma var. Məsələn, frameworklar özləri, daha inkişaf etmiş proqram dilləri, bu özləri də avtomatlaşdırmadı, hətta süni intellektdən dəfələrcə ciddi avtomatlaşdırılmadı. Çünki frameworklar strukturanı təkrar istifadə eləməyə kömək edir. Unit test frameworkları var, hansı ki orada da özü avtomatlaşdırır. Məsələn, CICD olsun. Yəni, həddindən artıq çox alətlər var ki, müəyyən elementləri software engineeringdə çoxdandan artıq avtomatlaşdırır. Və süni intellekt də onlardan biridir. Amma süni intellektin həmən o sistemlərdən fərqi ondadır ki, süni intellekt onlar qədər dəyiyi deyil. Avtomatlaşdırma. Yəni, reallıqda avtomatlaşdırılma bizə nə verib tarixi boyu? Qeyd elədiyim kimi, süni intellekt yeni nəsil avtomatlaşdırılmadı. Gəlin belə nümunə deyim. İnternet və elektron ticarət. Amazon kimi elektron ticarət platformaları pərakəndə satış işlərini pozdu, lakin logistika, dropshipping, rəqəmsal marketing, web inkişafı və müştəri təcrübəsinə yeni rollar yaratdı. Yəni, pərakəndə satışı azaltdı, lap tutaq ki, sıradan çıxartdı. Amma yerinə görün nə qədər yeni nəsil iş növləri yaratdı özdə bütün dünya üçün. İkinci nümunə, avtomobil sənayesi. İstehsalın avtomatlaşdırılması işləri əvəz etdi, məsələn, çox ağır, belə deyim, rutin işləri əvəz etdi. Lakin əvəzinə robototexnika, proqramlaşdırma və keyfiyyətə nəzarət rollarını da yaratdı. Bunlar yeni nəsil işlərdir artıq və bu da, yəni, bəzi işləri götürdü, ağır işləri insanın əvəzinə görə və əvəzinə daha çox iş yaratdı. Daha məntiq tələb edən, daha yaradıcı, daha maraqlı.
kənd təsərrüfatı. Təsərrüfatdan avtomatlaşdırılması əl əməyini azaldıb, kənd təsərrüfatı mühəndislərini, aqronomlar və texnologiya mütəxəssislərinə tələbatın artmasına səbəb oldu. Çap və nəşriyyat, rəqəmsal çap printerləri işləmə üsulunu dəyişdirərək dizayn, tərtibat və rəqəmsal kontent üçün imkanlar açdı. Telekommunikasiya, burada ingilisində saxlamışam. Əvvəl, məsələn, operatorlar, köhnə zamanlarda operatorlar oturub, məsələn, mən kiməsə zəng eləmək istəyirdimsə, operator qoşurdu xəttə bir-bir və mən o insana çatırdım. Birinci, mən həmən o insanla əlaqə saxlamalı idim ki, o operatorla, daha doğrusu o filan insanı mənə kodla calaşdırsın və o insanla danışım. Amma automated, avtomatlaşdırmış telefon sistemi operatorları əvəz elədi, hansı ki, əvəzinə müxtəlif növ mühəndislərin gəlməsinə məcbur elədi, şəbəkə mühəndislərində müştəri dəstəyinə də yeni iş növündə artırdı. Ümumidə, biz hansı tendensiya görürük? Avtomatlaşdırma reallıqda bizə nə verir? Avtomatlaşdırma reallıqda bəzi rutin, ağır növ işləri aradan götürür, əvəzinə isə yeni nəsil, yeni işlər yox, hətta yeni nəsil və yeni kateqoriyada olan işlər yaradır. Hansı ki, dünyanın hər yerində mümkün qədər daha çox insana əl çatan olur və s. Yəni, avtomatlaşdırma ümumiyyətlə iqtisadiyyatı, işsizliyi, iqtisadiyyatı yeni səviyyəyə çatdırır və işsizliyi də həddindən artıq çox azaldır. Adi taksi şirkətlərində, yəni bu Uberdir, Boltdur, insanın ağlına gəlməzdi 10-15 il bundan qabaq ki, belə bir texnologiya startaplar gələk ki, bu işi nəinki avtomatlaşdırsın, həm eyni anda da bu işi avtomatlaşdırmaqla nə qədər insan bu işdən pul qazanır, hətta ailəsini dolandırır və hətta öz indiki işindən çıxıb müvəqqəti olaraq da işsiz qalmasın deyənə bu yeni nəsil iş növlərindən hamısı faydalanır. Fərqi yoxdur. Şəhər yerində qalan insanlar olsun və yaxud da ki, rayon yerində. Üstəlik qiyməti də aşağı salır, sürəti də çoxaldır və yeni iş yerləri yaradır. Süni intellektdə reallıqda iş yerlərini çoxaldır, developerlər üçün nəinki azaldır və indidin axırıncı statistikasına görə LLM sistemlərinin çıxması software engineeringə 21% əlavə iş tələbatı çoxaldıb. Soruşa bilərsiniz ki, bu necə baş verir? Bunun baş vermə səbəbi təkcə bir deyil. Məsələn, dolayısı səbəb nədir? Birincisi, avtomatlaşdırma gəlməklə indiki texnologiyaların tətbiqi, inteqrasiyası ucuzlaşır. Ucuzlaşma baş verir deyənə sürət artır. O deməkdir ki, yəni sürət artır, rahatlaşır və bizneslər daha çox insana xidmət göstərə bilir deyənə daha yeni texnologiyalara inteqrasiya eləməkdə açıq olur, hansı ki, daha çox mühəndisliyin gəlməsinə yer yaradır. Bu birinci. İkincisi, bu AI texnologiyalarda özü-özünə işləmir. Bunları da dəstəkləyən, inkişaf elətdirən əlavə software injinerlər lazımdır. Riyaziyyatçılar, elm adamlar, fərqi yoxdur hər bir istiqamətdə. Sonra nə deyərdim sizə? Bayaq qeyd elədiyim punktlar. Bir tərtibatçı, bir developer əvvəl eyni işləri təkrar görməkdənsə, süni intellektdən daha tez axtarış edir, daha tez kodu gözəlləşdirir, proqram təminatının, yazdığı proqram təminatının dokumentasiyasını süni intellektdən daha rahat edir və bu da onun işin daha dəqiq, sürətli və keyfiyyətli görülməsinə imkan yaradır ki, developer özü də daha çox iş görə bilsin. Proqramlaşdırmanı necə öyrənək? Bu qədər danışdıqdan sonra, bu qədər istiqamətləri araşdırdıqdan sonra deyə bilərsiniz ki, okey, bu hansı istiqamətdən başlayım, necə edeyim ki, başım itməsin, nədən başlamaq daha yaxşı olar və yaxud da ki,
bir istiqaməti bilmək, o bir istiqamətə kömək edə bilərmi? Bunları müzakirə edək. Reallıqda hər şey bu IT sferasında əsaslardan başlayır. Proqramlaşdırmanın fundamentlərindən. Kanalımızı izləyirsinizsə, bunu tez-tez eşitmişsiniz bizdən. Xüsusi burada magiya yoxdur. Əgər geriyə qayıtsam, bu qədər istiqamətlərdən bizim nətə başımız itməsin, nəyi seçək? Birinci seçməli olacağımız bir şey proqramlaşdırmanın fundamentləridir. Və biz bunu özümüzdən deyirik, demirik, bu bizim iddiamız da deyil. Bu, çoxdandan praktikada olan bir şeydir. Sadəcə marketing güclü dünya üzrə və lokal bazarımızda olan səhv marketingin nəticəsində biz bunları unutmuşuq və biz bu anlayışları təzdən insanlara yadına salanda hələ bilirlər ki, biz yeni bir şey, yeni bir iddia gətirmişik ortaya, reallıqda isə hələ deyil. Proqramlaşdırma necə öyrənək, IT sferasını necə böyük addım atmaq istəyirsə, hər şey fundamentlərdir, işin ən qəliz tərəfi də hələ fundamentlərdir. Və fundamentlərə nə aiddir? Alqoritmlər, data strukturalar, funksional proqramlaşdırma və obyekt yönümlü proqramlaşdırma. Deməli, alqoritmlər bizə ümumi nə verir? Problem həll etmə qabiliyyətini gücləndirir, məntiqimizi gücləndirir, tez adaptiv kod yaza bilirik, yeni kodlara daha tez adaptasiya edə bilirik, genişlənə bilən sistem daha rahat yaza bilirik, effektiv və performansı yuxarı ola bilən təminatlar daha yaxşı yazırıq. Data strukturlar, niyə deyirəm, bunlar hamısı bir-birinə oxşuyur, fərqli şeylər olsa da, yəni hamısının üstünlüyü var və hərəsi verdiyi üstünlüklər bir-birindən çarpışa bilər, o demək deyil ki, bunlar eyni şeylərdir. Data strukturlar, proqram təminatının performansı, yaddaşın idarə edilməsi, olan alqoritmləri daha da optimallaşdırmaq və effektiv datanın idarə olunması. Funksional proqramlaşdırma, rahat test oluna bilən və emal oluna bilən bir kod yazır. Modullar və təkrar istifadə oluna bilən. Modullar, yəni, bunda kompakt kimi deyərdim. Biz ümumidə spagetti kod yazmaqdansa, biz olan funksiyalar səviyyəsində yaza bilərik, bilərik ki, hər bir funksiyanın bu işə yarayır. Necə ki, riyaziyyatda elədir. Məsələn, biz sinus deyəndə bilirik ki, bu funksiyanın məqsədi nədir? Kosinus deyəndə və yaxud da logaritma deyəndə, integral deyəndə, törəmə funksiyası deyəndə, yəni hər bir funksiyanın öz məqsədi var və biz bunları adlara qoyub kompaktlaşdıranda bunlarla işləmək və bilik bazası yığıb və bunların kombinasiyasına yeni funksiyalar yaratmaq da daha rahat olur. Ümumi, bu həm də software proqram təminatı arxitekturasını qurmağı da rahatlaşdırır paralel həsablamalara və paylanılmış sistemlərin daha da reallaşmasına kömək edir funksional proqramlaşdırma. Və axırıncı, obyekt yönümlü proqramlaşdırma. Birincisi, sənaye standartıdır. İkincisi, kodunuz daha səliqəli formada, orqanayz formada olur. Rahat dəstəklənə bilən modular and reusability, yəni eyni funksional proqramlaşdırma belə imkanı da verir. Modularlıq, yəni də hətta təkrar istifadə edilə bilən bir kod. Bunu bir analogiya kimi desəm, ev nümunəsində tutaq ki, biz proyekt tikmək istəyirik ev şəklində. Ev bizim böyük layihəmizdir. Baxaq görə bu fundamentlər bu evi tikməkdə hərəsi nə rol oynayır. Alqoritmlər nədir burada? Algorithms. Biz bu evi tikmək istəyəndə, məsələn, biz fikirləşirik ki, ölçünü necə eləyək, planı nətər quraq. Məsələn, tutaq ki, kərpicləri, blokları bir-birinə nətər bitişdirək. Kifayət qədər müəyyən ardıcılıqda və müəyyən məntiqi həsablamalar və əməliyyatlar eləyirik. Bu, bizim usta bacarıqlarımızdır, belə deyim. Problem solver, yəni problem həll edə bilənik. İkinci gəlir data strukturlar. Data strukturlar nədir?
Məsələn, data strukturlar ev nümunəsində bunu assosiasiya eləyə bilərdim materialların növünə. Məsələn, kərpiç hansı materialdandır? Sement hansı materialdandır? Alşıban hansı materialdandır? Məsələn, emulsiya özü də bir materialdır. Bizim ola bilsin ki, alqoritmik bacarıqlarımız yaxşıdır, amma belə deyim, data deyəndə burada ev nümunəsində materialların növünü yaxşı bilmirik deyənə biz çox da effektiv iş görə bilən deyirik. Problem bundadır. Nə qədər data strukturlar bu cəhətdən vacibdir. Funksional proqramlaşdırma. Funksional proqramlaşdırma bizə nədə lazımdır? Məsələn, tutaq ki, biz evə tutaq ki, bir rozetkalar qoyuruq. Məsələn, tutaq ki, işıq sistemi qoyuruq otaqlar üçün, yuxarı otaq üçün də işıq sistemi qoyuruq. Biz bunların hərəsinə ayrıca bir funksiya kimi baxa bilərik. Məsələn, işıq üçün ayrıca bir funksiya. İşıq funksiyası, məsələn, tutaq ki, söndürüb yandırmaq, tutaq ki, naqillər və s. Bunlar hərəsi ayrıca funksiyalardır və biz bunları funksiya kimi eləyəndə biz eyni funksiyanı burada, bu otaqda da tətbiq edə bilərik, bu otaqda da, yuxarı mərtəbədə də otaqlarda da tətbiq edə bilərik. Obyekt yönümlü proqramlaşdırma nə rol oynayır burada? Obyekt yönümlü proqramlaşdırma ümumiyyətlə bizə bu evin arxitekturasını verməyə kömək edir. Məsələn, ev nümunəsindən çıxardım, başqa bir nümunə gətirərdim. Funksional proqramlaşdırma ilə obyekt yönümlü proqramlaşdırmanın fərqin. Bu bizdə perforator olsun, aparat, divar deşən, drill və yaxud necə istəyirsə. Bu da bizdə alətlər qutusu olsun. Alətlər qutusu bizdə funksional proqramlaşdırma kimi baxa bilərik. Çünki bunun içində tutaq ki, açar var, qayqa var, bolt var, kəsici var, kərbətin var, çəkic var və s. Bunlar ayrıca-ayrıca funksiyalardır və bir-birinə əlaqəsi yoxdur. Biz sadəcə bunların kombinasiyada bir yerdə yığıb müxtəlif işlər üçün istifadə edirik. Amma biz, məsələn, perforatora baxsaq, bu aparata baxsaq, bu da, məsələn, akkumulyatoru var, baş tutaq ki, kəsicisi var, içində motoru var, məsələn, tutaq ki, bir kondensatoru var, cərayına qoşulmaq üçün və s. Bunların hərəsinə ayrıca funksiyalar kimi baxa bilərik. Bunlar ayrıca funksiyalardır ki, hansı ki, birləşib bir yerdə bizə bu perforatoru yaradır. Amma bu perforatoru biz funksiya kimi baxmağımız çox da faydalı olmaz. Çünki bu perforator alt funksiyaların bir-birinlə bir yerdə sinxron işləməsindən yaranan bir şeydir. Necə ki, tutaq ki, maşın. Maşın transmissiya sistemi var, təkəri var, avtomat karapqası var. Müxtəlif, yəni minlərlə elementləri var, hansı ki, hərəsinə ayrıca funksiya kimi baxa bilərik. Amma bu funksiyaların bir yerdə yığılıb sinxron işləməsi maşın kimi obyektin reallaşmasına bizə kömək edir. Və bu da daha çox obyekt yönümlü proqramlaşdırmaya bənzəyir. Ümid edirəm, kifayət qədər yaxşı başa sala bildim. Bunu təməllər. Təməllər bizdə, yəni deyirəm, təməllərsiz, bəzi tələbələr deyir ki, məsələn, mən alqoritmləri öyrənmədən software engineer ola bilərəmmi? Və yaxud da ki, OP bilmədən, xeyr, ola bilmərsiniz. Siz ola bilsin ki, başlayanda ola seçməyə bilərsiniz. Amma siz software engineering texnologiyanı öyrənməklə başlasanız, siz onsuz da dolayısı yolundan bunları öyrənməli olacaqsınız, məcbur olacaqsınız. Və dolayısı yollarla da bunları öyrənəndə sizin öyrənmə prosesiniz çox əziyyətli, çox zövqsüz, çox vaxt alan və çox dəyərsiz olacaq, hansı ki, sizin illərinizi alacaq. Bunu bəzən də təcrübəli software engineerlər də deyirlər ki, bir normal proqramist olmaq üçün 4-5 il vaxt lazımdır. Mən deyirəm, səhvdir. Mən qətiyyən o barədə razı deyiləm. Software engineering hələ bir şey deyil ki, 4-5 il vaxtınızı alsın proqramist olmaq üçün.
4-5 elə insanlar inanılmaz açılışlar edir elm sahəsində tək bir insanın işləməklə. Səhv yollarla getmək bəli. Səhv yollarla gedirsinizsə, 4-5 il bəs olmaya da bilər. Bu istiqamətdə daha çox insanın vaxtını və enerjisini alan səhv məlumatlar, səhv ardıcıllıq, düzgün resursların olmaması, düzgün metodologiyanın olmaması, düzgün marketingin olmaması, lazımsız yalanların, onsuzlu yalanlar hamısı lazımsızdır. Yəni, bunların hamısını toplayanda əlbəttə ki, bizim illərimiz gedir, rahatça gedə bilər. Amma reallıqda isə proqramlaşdırmanın fundamentlərini bacarmaq üçün bir il lazımından daha çoxdur. Yəni, düzgün yolla gedən, həvəslə gedən insan üçün bir ilə inanılmaz səviyyəyə çata bilir bu istiqamətdə. Məsələn, adi yanaşmalardan səhv bir şey, məsələn, təzə başlayanlar kitab oxumaqla proqramlaşdırmanı öyrənmək o səhv istiqamətdir. Hansı ki, o vaxtıkən özümdə o səhv eləmişəm, 2 ilim gedib. Kitab oxumaqla proqramlaşdırma öyrənmək, kitab oxumaqla maşın sürməyi öyrənmək kimi bir şeydir. Kitab ideal nümunə kodları verir, amma mən bilmirəm ki, o kodlar nə tər yazılıb, onu yazan proqramist hansı etaplardan keçirərək kod yaza bilmək üçün. Mən proseduru görə bilmirəm, mən ustanın, belə deyim, evi tikməkdə əl işin görə bilmərəm kitabla, mümkün deyil. Amma kitab artıq təcrübəsi olanlara hətta zəruridir. Çünki proqramlaşdırmanı bacarandan sonra artıq kitaba çox ehtiyac var. Kitab sizin nəzəri biliklərinizi artırır və sizin nəzəri praktik bilikləriniz də var. Yəni, o nəzəri biliklərinizi lazım olanda praktik biliyə də çevirə bilirsiniz. Bax, onda kitab sizə kömək edir. Hansı amilə toxunmaq istəyirdim? Məncə, əsaslar barədə deyiləsi bu qədər idi sözüm. Keçək növbətsinə. İmkanlar. Bu istiqamətdə olan imkanlar həddindən artıq çoxdur və əvəz olunmazdır. Birinci başlayan texniki müsahibələr. Onların formatları və tələb etdikləri. Bunlar niyə tələb edirlər? Bunları niyə tələb edirlər? Bunlar dediyim alqoritmlərdir, fundamentlərdir. Mən çox intervyuda olmuşam xarici şirkətlərin. Xarici şirkətlərin nəyini bəyənirəm? Onlar texnoloji biliklərdən qabaq birinci fundament biliklərini yoxluyurlar. Alqoritmlər 3 etaplı adətən alqoritmlər olur, ikisi orta səviyyədə, biri ağır səviyyədə, normalda. Və alqoritmləri bitirəndən sonra, hansı ki, işin 80%-i də deyərdim, sonra gəlir texnologiya bilikləriniz. Və alqoritm biliklərini keçəndən sonra da texnologiya bilikləriniz olaraq kifayət eləməsə də, o demək deyil ki, onlar sizə işə götürmürlər. Onlar götürürlər, sadəcə deyilər ki, siz məsələn, tutaq ki, texnoloji biliklərinizi də artırmalısınız. Məsələn, tutaq ki, götürmürlər mid kimi, götürürlər junior kimi. O tərəfi çox bəyənirəm xarici şirkətlərdə. Yerli və qlobal bazar. Yerli və qlobal bazarda texniki müsahibələrdə arasında fərqlər var. Məsələn, yerli bazarda şirkətlər fundamentlərdən daha çox texnologiya biliklərin soruşurlar. O da nəyə görə? Çünki xaricdə bu çoxdan var, bu istiqamət olan praktikası daha çoxdur və çox seniorunda fundamentləri o qədər də yaxşı deyil ki, özləri də o fundamentləri test eləsinlər və yaxud da ki, yaxşı senior olsa belə düzgün metodologiyası yoxdur və yaxud da ki, fərdinə varmayıb ki, fundamenti bilməyən insan texnologiyanı bilsə də belə çox da böyük nəticə görsə də bilməz. Amma bu axır illərdə nəyi bəyəndirəm? Həqiqətən də şirkətlərin çoxsu, böyük əksəriyyəti bunu başa düşür və tez-tez artıq mən öz tələbələrimdən də işitirəm ki, filan şirkətə getdim, orada mənə alqoritm test elədilər və yaxud da ki, dost tanışımdan. Bu kifayət qədər sevindirici xəbərdir. Bu, sizin əsl potensialınızı yoxluyur, siz daha düzgün ölçürlər və onlar özləri də başa düşürlər ki, alqoritmə, fundamentləri ümumiyyətlə bilən insan həqiqətən də bu sahəni sevməyi, disiplini olmağı və məntiqinin olmağını sübutudur. Fürsətlər. Qısaca, Turing, Toptal, Gini, Upwork, Fang, yəni Facebook, Amazon, Netflix, Google, Relocate və s.
Turing Total Gene Upwork Relocate bu platformalarda, web saytlarda girib baxa bilərsiniz. Məsələn, tutaq ki, olsun Turing.com. Bunlar artıq yəqin ki, sizə tanışdır. Özəlliklər nədir bu platformaların? Upwork olsun, tutaq ki. Cinli Ukraynalarındır. Bu, ən böyük fürsətlərdir. Fürsətlər də burada nədir? Biz bir proqramçı kimi evdə oturub, kifayət qədər yaxşı məbləğə istədiyiniz istiqamətdə olan bu sahədə işləyə bilərsiniz. Sizə sadəcə nə lazımdır? Bunların prosedurun keçməyə lazımdır. Deyim ki, prosedurlar rahatdır, yox. Məsələn, cinlidə qarışıq şirkətlər olur. Bunlarda prosedur rahat da ola bilər, qəliz də ola bilər. Toptalla Turing ən çətin də Toptal. Hansı ki, 3 ətaplı alqoritm testləri verirlər, kifayət qədər ağır alqoritmlər olur. Ola bilsin ki, belə deyim, yəni sadəcə olayı həlləmək təcrübəsi olan üçün problem deyil. Amma daha çox hazırlıq tələb edən bir şeydir. Məsələn, onlar vaxt çərçivəsində edə biləcəksiniz o tapşırıqları. Əsas bu nüanslar var orada. Amma yaxşı tərəfi odur ki, bunlar hamısı hazırlıqla həll olunan problemlərdir. Alqoritm etaplarını keçəndən sonra sizə mini proyekt verirlər. Seçdiyiniz texnologiyaya uyğun onu da keçəndən sonra artıq kifayət qədər yaxşı məbləğlə iş təklif olunur sizə. Və müəyyən periyoddan bir də vizanız da təmin olunur və siz köçə bilirsiniz. Əsas da Relocate saytında görsədim. Relocate mi? Belə deyim. Plan Telegram səhifəsi də var. Daima paylaşırlar. İşlər, yəni juniorda istəyənlər olur, middə istəyənlər olur, seniorda istəyənlər olur. Bəziləri hətta fundament testləri edirlər, bəziləri yüngül səviyyədə edirlər, bəziləri sadəcə texnoloji bilirlər və real proyektləriniz varsa onu bilib test eləməklə kifayətlənirlər. Hər şirkətin özünə uyğun. Və müxtəlif ölkələrdən, Yaponiyadan olur, Çindən olur, Avropa ölkələrindən olur, Amerika ölkələrindən olur burada şirkətlər. Tələbat kifayət qədər yuxarıdır. Slide açım. Upwork. Upwork daha çox proyekt əsaslı freelance işlərdir. Burada 3 aylıq proyekt də götürə bilərsiniz. Bir günlük də, bir həftəlik də. Turing Total Gene Relocate bunlar daha çox kontraktla işlənilən işlərdir. Məsələn, bir illik maaşına sırf. Upwork isə proyekt əsaslı işlərdir əsas. Burada məsələn, süni intellekt istəyirsə, süni intellektə aid proyektlər axtarıb baxa bilərsiniz. Mobile app istəyirsə, ona uyğun. Front-end istəyirsə, ona uyğun. Və yaxud da ki, yarımçıq proyektlərin tamamlanması və yaxud da ki, hal-hazırda gedən proyektə dəstək olmaq üçün. Yəni, müxtəlif növ işlər var. Saadınıza görə də ala bilərsiniz. Məsələn, saadınıza görə 50 dollar da ala bilərsiniz. 100 dollar da, 70 dollar da, 25 dollar da, 10 dollar da. İşdən işə dəyişir. Sizin kvalifikasiyasına Nizal görə o məbləğ də dəyişə bilər. Belə, yəni, mənim dövrümdə bunlar yox idi. Mən məcbur olub xaricdə işləmək üçün, o texnologiyalı üzrə işləmək üçün mən təhsil yolundan getdim İtaliyaya. Amma mənim vaxtımda bunlar yox idi. Yəni, o vaxt onlayn işlər populyar deyildi. Daha çox bu pandemiyada populyar oldu. Remote işlər, onlayn oturub evində işləyirsən, bəyənsələr hətta köç də tələb eləyə bilərsə onlardan, köç edə bilərsə mən ölkəyə. Yəni, indiki olan imkanlar əvəz olunmazdır və ən əsası da diplom istəmirlər. Yəni, diplom burada məcburiyyət deyil. Sizin bacarığınız varsa, ona görə alqoritm fundamentlər üzrə ciddi testlər edirlər bunlar. Əgər siz onu həll edə bilirsinizsə, heç kimə maraqlı deyilsin diplomunuz, neçə dənə diplomunuz var, neçə dənə qutarmışsınız. Sizin sırf bacarığınıza baxırlar. Və bu həqiqətən də gözəlliyidir. 21-ci əsrdə texnologiya həvəsi olan insanın, düşünməyə xoşlayan insanın ən ideal seçimlərindən biri ola bilər. Bacarıqlarımızı necə satmalıyıq? Problem həllini nümayiş etdirin. Bu birinci əsas bir şey. Məsələn, tutaq ki, filan texnologiyanı öyrəndiniz, ona aid yaxşı nümunəvi layihələr yığın, demo layihələr yığın özünüz üçün ki, harası CV göndərəndə və yaxud da ki, hansı texniki interviyə gedəndə
qabaqdakı şəxsə əl işinizi də göstərməyə bir layihələriniz olsun. Nümunəvi layihələr ola bilər və yaxud da ki, dostun sifariş elədiyi layihə ola bilər, freelance layihə ola bilər, fərqi yoxdur. CV-nin düzgün hazırlanmasıdır. Əgər narazısınızsa ki, siz hələ təcrübəniz o qədər də deyil ki, iş təcrübəniz yoxdur deyən ona görə siz burada daxili şirkətlərdə çox da işə çağırmırlar. Texniki intervyulara freelance platformalardan iş götürə bilərsiniz. Bayaq qeyd elədiyim Upwork onun üçün idealdır. Burada yeni başlayanlar üçün də var işlər, təcrübəsi olanlar üçün də seniorlar üçün də. Texniki müsahibələrə tez-tez qatılın. Kəsilməyə görə narahat olmayın. Çünki hər dəfə kəsiləndə siz bilirsiniz ki, nəyə görə kəsildiniz. Bir dəfə, iki dəfə, üç dəfə siz artıq biləcəksiniz ki, çatmayan tərəfləriniz nə idi? Texniki intervyular keçməmək üçün onları bəlkə edib artıq tam formada olacaqsınız. Reallıqda heç kim bir nəfəsə texniki intervyudan hər dəfə keçə bilməz. Məsələn, mən bu texnologiyanla işləyirəm, bu texnologiyada spesialistəm, amma mən tutaq ki, sabahsı gün süni intellekti keçmək istəyirəm big datadan. Əlbəttə ki, mən keçsəm də orada junior kimi başlayacağım, çünki ora üçün yeniyəm. Amma mənim ümumi bacarıqlarım yaxşıdırsa, tez bir zamanda da orada da senior olacaq. Əgər rütbələr sizi maraqlandırırsa. Bir də davamlı öyrənmək. Ümumiyyətlə, hərəsi ayrıca geniş mövzulardır. Sadəcə ümumi təqdimat verəm və yaxın gələcəkdə real layihənin götürülməsi bu platformalardan, bunları necə test edək, bunları da gözəl nümayiş elətdirəcəyik. Axırıncı punkt, nomad viza. Nomad viza nədir? Onlayn iş icazəsidir. Nomad vizaları adətən ənənəvi turist vizalarına nisbətən daha uzun qalma müddəti təklif edir. Müraciət etmək çox rahatdır və yerli şirkətlərdə məşğulluğun olması da tələb olunmur. Hər hansısa, məsələn, tutaq ki, burada nümunəvi gətirilən, məsələn, freelance işləyirsə, Turingdə, Topdal, Gini, məsələn, buradakı şirkətin özünə güvənməkdənsə ki, siz çağıracaq öz ölkəsinə və yaxud başqa ölkəyə. Siz əgər onlayn işləyirsə, IT sferasında nomad vizaya da rahatça müraciət edə bilərsiniz. Məsələn, gedib İspaniyada qalıb işləyə bilərsiniz, Avropa ölkəsində qalıb işləyə bilərsiniz. Əgər siz onlayn işləyə, təkcə IT yox, burada dizayn da var, burada müxtəlif copywriting də var, qrafik dizayn olsun, burada müxtəlif istiqamətlər var. O işlər ki, hansı ki, təkcə sizin laptopa ehtiyacınız var, nomad viza rahatdır. Yenə də buracan dinləməyinizə görə çox sağ olun. Suallarınız varsa mütləq soruşun. Hər bir kritikaya açığam. Ola bilsin, nəyinsə cavabını tam aydın vermədim, nəsə siz üçün qaranlıq qaldı. Hamısını soruşa bilərsiniz, kommentlərdə yaza bilərsiniz. Müzakirə eləməyə çox xoşlayıram. Yenə də deyirəm, hansı mövzulara toxunduq. Ümumiyyədə trendlər bu ən kapriz hissəsidir. Bunlar bir-birindən necə fərqlənir? Burada suallarınız çox qala bilər.